Kordeliya ilə. Yəni rəqəmlərlə vurmaq yaxşı deyil də. Yəni bu ID adlarını və təbii fərqi yoxdur. Dəyişənləri yazacağıq sabahları, başqa şeylər yazacağıq. Bunu rəqəmlərlə eləmə. Yəni birinci simvol olsun, söz olsun, sonrası ondan rəqəm qoya bilərsən. Bir də ki, yəni çalış orada verdiyin ID-lər, klaslar bir-birini tamamlasın. Yəni gördüyü işi izah eləsin sənə. Aydın da. Bildim, Tamam, biraz bildim. aşağıya gidək. Okay. Teqlərin bağlanışını dedik. Çalışaq A teqinin, imiş, şəkil teqinin filanın bağlanışını Tamam. çalışaq yazaq. Tak, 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 tak. Gedək aşağı. TD-lər okeydir. Bunlar da okeydir. Ha, indi bir dənə görünüşə gedək. Yox, burada saxlayıram, görünüşə gedək. İki dənə table var da burada, ha? Üç Burada dənə iki, table. üç Bir, tane de iki, değil. ha. Xeyr. Çox Bir, daha. iki, üç, dört, beş, altı tane table var. Niyə 6 dənə table var? İndi ona baxacağıq. Tamam. Hər şey üçün ayrıca table yazmışsan, ha? Bu Bəli. işte ödənir. Əslində bu da ödənir. Modullaşdırmaq üçün okeydir. Amma bunu bir table-da da yaza bilərdin istəsəydin. Yəni o fərq eləmir. Yəni bu da Aha. işləyən variantdır. Aha. Və hətta bu plus bir variantdır. Niyə görə? Sabahları JavaScript öyrəndikdən sonra bu hər səhifə var, hər Aha. buradakı şey var, table var. Onun üstünə bir dənə düymə qoyacaqsan, artıq bunu açılıb bağlanan eləyə biləcəksən. Bu CV nümunəsini itirmə, biz JavaScript-də bundan istifadə eləyəcəyik. Tamam. Okeydir. Keçək. İndi. Bunu eləmək daha yaxşı, amma bir səhifədə də yığsaydın okeydir. Ha, bu şəkil niyə burada qabaqda düşüb? Belə deyək, bu image niyə burada düşüb? Bu şəkil Aha, ben nə tak. tər qabaqda? Ha, bu yox, o şəkil yox, bu birisi var. WhatsApp şəkili ikonkası şeye düşüb, aşağıya Aha. düşüb. Özüm şey qabaq eləmişim Aha, onu. ben. İndi bir dənə Bu mesaj yaz düyməsinə klik elə görək. buna Mesaj yaz düyməsinə. Bu şey açılacaq da. WhatsApp'a yazdı bu. Okey. Ha, bu bunu. niyə belə bir şey gəlir? Ha, bu bir sən nədir? Bu şeyle bağlıdır. Linux'da nəsə icazə istəyir səndən. Bu normalı zaten bu web üçün nəzərdə tutulmuyor. Bu şey üçün nəzərdə tutulub, mobile üçün nəzərdə tutulub, Mobil ama üçün. bəli, orada Linux'dan nəsə icazə istəyir ya da ki səndən nəyisə update istəyir. O normal bir şeydir. Çünki əməliyyat sistemini biz tam konfigurasiya eləməmişik. O bəzi tullar falan var. Bir de səndən yəqin update gəlir də arada komputerə, düzdürmü? Update gəlirsə Kompüterə de onu bəli. update elə. Ha, update Yo elə onu. gəlirsə update eləyirəm olsun. Bir de ki, indi özünə bir dənə Google Drive hesabı yaradarsan, Google Drive'a bütün işlədiyin faylları zip eləyib və yaxud da zip eləməsən belə yükləyərsən Google Drive'a ki, qalsın Tamam. orada backup kimi. Tamam. İndi zəng edə klik eləyəndə yəqin ki telefona gedəcək, amma hal-hazırda sən o problemi çözə bilməmisən də Bəli, telefonda. bəli. Tamam. Ona da bir ara baxarıq. Boş Ona o vaxt. mənzə Linux-dandı. Yo, məndə də O mənzə bir Linux-dur, bəs məndə göndərir axı. məndə də gəlmir. Yok, o mənzər Linux'dan değil. O senin Telefondandır. telefonunla komputerin arasında olan bağlantıdan asılıdır. Ben. İndi WhatsApp işleyir, diğeri işleyir. Keçək aşağı yavaş yavaş. Buyurun. Ha, bu nədir? İştirak etdiyim, ha, bu 10 günlük Allah. layihələr var. Bəli. Ona bir dənə klik elə görək, elə görək o hara aparır, mənə maraqlı yəni. Yeni səhifədə açdı da yəqin ki bu. Bəli. Deyim əsasən Əla, bax. CV-m ha, burdadır məsələn. Bax gördünüz bir tanesi əla, taxılıb. əla, bu bəyəndim bunu. Aha, okey, əladır. Ha, şəkillərə konkret ölçülər verdiyin üçün şəkillər görürsən, şey, dartılıb bəziləri. Keçən səfər Bəli. dedi ya, professionallar heç vaxt şəkillərin hər iki ölçüsünü təyin eləmir. Dedi, nəzarət edəcəyimiz konkret bizim bir ölçü var da, düzdür? Məsələn, mən istəyirəm ki, hündürlüyü daşmasın, düzdür? Hündürlüyün daşmamasını istəyirəmsə, hündürlüyü verməliyəm. Enin daşmamasını istəyirəmsə, eni verməliyəm. Yəni, digərin auto qoymalıyam ki, o komputer özü təyin eləsin. Daha doğrusu, interpretator özü təyin eləsin. Yəni, Bunda HTML. məsələn, Aynen. bunda problem Dartılıb görürsən, o da keyfiyyətə var. təsir edir. Ya da ki, sən CSS ilə və yaxud da indi CSS keçəndə onu görəcək, ya da ki, ya CSS ilə ya da ki, Photoshop ilə o şəkilləri daha səliqəli formada çap eləməlisən də. Yəni çıxardıb ya özün manuel olaraq edit eləməlisən, ya da ki, kodda birin auto verməlisən. Aydındır? Bildim. Tamam. İndi keçək Bu digərinə. röyən azalma şəkli var. Necə?
Deyirəm, röyən azadan şaşdım. Hətta bunu belə eləyə bilərdim. Bu şəkillərin üstünə bir də klik eləyəndə şəkillər adlenini böyüdə açıla bilərdim. Həqi. Yəni, təbii ki, eləmək olmazdı ki. Aha, bu şəkilin özünü anın içinə yazaram. Bax, bu şəkil var ya, bu kiçik şəkillər. Bunların özünü anın içinə yazaram. A'ya da hərfinə verərəm şəkilin ünvanını. Opa. Eləmək olmaz. Olar məncə. Olar. Və target da verərəm. New və yaxud da blank gedər. Burada bir dənəsi var. AZSL tələbə təqaüdü misalsın deyil. Yenə adlinin səhifədə asılır. Bəli. Hə, burada məsələn mən olsaydım nə edərdim? Sağ tərəfdə bunu təkcə şəkil saxlamazdım. Sağ tərəfdə də bir dənə yazı yazardım ki, filan iş oldu, filan iş oldu, filan şey oldu, filan şey oldu. Belə bir şey də eləyə bilərdik. Tamam. Bir də sertifikatlarım əldə etdim. Bəli, baxa. Sertifikatları da yenə də üzərinə klik eləyəndə yeni səhifədə açılmasını təmin eləyə bilərsən. Bu daha yaxşıdır. Bax, hal-hazırda oxuya bilmirəm sertifikatları, amma bunun üzərinə klik eləsəm, mən istəyirəm ki, minli birinci sertifikata baxım. Klik eləyən kimi açılıb görürsən məlumdur məndə. Aydındır? Bəli. Tamam, əla adamma, bəyənləsidir. Və bunun üzərində indi JavaScript CSS-i keçəndən sonra biraz dişli, bu şey sənə bunun portfolio kimi də hazırlamaq olar. Bəli. Okey, indi CSS keçəndə bunun üzərində bir də işləyəcək. Yəni, mən bir dənə problem var. Buyur. Problemim nədədir şeydə? Deməli, indən bunları bağlayayım. Mən problemim bundadır. Nədə? Bu tasklarda. Bəli. Bu list şeydir. Mən istəyirdim ki, bura bir dənə, siz demişdiniz ki, Cavid, bura bir şey əlavə elə ki, yeni taskın olanda bura əlavə eləyə biləsən. Bildiyiniz yadınızdadır. Olsun, mən nə vardım, nə elədim, onu eləyə bilmədim. Yox, yox, onu buradan əlavə eləyəsən deməmişdim. Sən düymə qoyasan, yəni düyməyə vuranda əlavə. Mən düymə qoymaq istəyirəm. Yox, o hələ tezdir. O ona hələ tezdir. Mən dediyim odur ki, yəni arxitekturanı elə quru ki, arxitekturanı elə quru ki, sabahları bir dənə bab task 3.5-i kopyalayıb bir dənə adını dəyişəsən. Mən onu həmin vaxtda onun üçün demişdim. Yoxsa hələ sənə mən bilirəm düymə qoymaq hələ tezdir ona. Amma ən azından araşdırmısan deyəsən. Bəli, bəli, onu şey elədim, nə bilim. Başa düşdüm. Başa düşdüm, amma məsələ o deyil. Məsələ hələ o düyməyə tezdir. Mən dedim ki, yəni, arxitekturan qarışıq qurmadı. Arxitekturanı çox rahat qur ki, sabahları biləsən ki, sadəcə copy-paste eləyəcəm. Aydındır. Task 3.5-ə filan da keçəndə özü rahat-rahat keçirdi aşağıda. İndi bir dənə qalıb, sən bu iframe-i bir dənə table-ın içərisinə qoysan, çox rahatlıqla işləyəcək. O daha səliqəli ola bilər. Belə, görək nə qaldı? Tak, tak, tak. Bura tasklara, bir də köhnə bundan əlavə task verməmişdim ki, mən sənə. Xeyr, xeyr, bunu vermişsiniz, sənə demişsiniz ki, mən. Dediniz görə, məlidiniz, maraqlı diyorum bu nətə deyilsin. Əslində, okeydir, bura qədər okeydir, amma məsələ burada bir dənə bir şey var ki, bir dənə iframe-i table-ın içərisində qoysaydın, laf əli olardı, səliqəli olardı. Onu da növbəti mərhələləri o şey həll eləyərsən, onu da. Tamam. İndi baxaq, görək bizim nəyimiz qaldı. Bizim qalıb indi təzə keçəcəyimiz şey. Divlə map tagi. Maplər, divlər. Oxumusan mı onun nəzəriyyəsini? Onun nəzəriyyəsini yox sözün açığı. Yəni, indi biz tamam, siz keçəcəyimiz sonra mən şey deyirəm. Başa düşdüm. Bir də bu videonun gəlməmə səbəbi ola bilər ki, videonu oradan bloklayırlar, normaldır. Bir də bu iframe-ə biraz da ölçüsün, böyütsən, iframe-in daha yaxşı olar da, uzunluğun görürsən, şey verir, kiçik verir. Görürsən, şeydir, yarısı görürsən bir, iframe-in ölçüsün, böyütsən, daha yaxşı olar. Tamam. İndi bir dənə mən pauza edeyim. Ekran məndən paylaş. Design dediniz. Biri image olsun, biri video olsun, biri audio olsun. Video, biri də audio olsun. Yəni, musiqilər. O musiqini kopyala gətir at audionun içərisinə, image-i gətir at image-in içərisinə. İndi video işləyəndən sonra videonu da atarsan bunun içərisinə. Onların adlarına hətta biraz səliqəli ad ver ki,
Qoy şey olsun. Yəni sonra çağırmaq rahat olsun. Ha? Map qoy. HTML bir dənə map adlı HTML səhifəsi yarat. Bu səhifəni də Visual Studio'da aç. Bu proyekti də Visual Studio'da aç. Və neynə? Başlayaq kodlarımızı yazmağa. Map'in içərisində default dəyərlərimizi dolduraq. Başlayaq. Belə deyək, kodlarımızı yazmağa. Map'in içərisində default olaraq nə ilə doldururduq? Doldur olaraq. Özü sırası yazırıq. Görüşmek. Biz gələn dərsə inşallah HTML-i qutaracağıq, Cavid. Bu dərs yox. İndi bizim dördüncü gün dərsindən sonra bizim bir dənə HTML imtihanımız olacaq. Ha? Onu hazırlaş. W3 School'un. Problem yok. Aydındır. Ona göre hazırlaş ora. Bütün nəzəriyyəni baştan axıra təkrarla. Tamam. Dördüncü gün yox. Gələn həftə HTML imtihanı olacaq. Fərqi yoxdur. Birinci dərs də ola bilər, bu ikinci dərs də ola bilər. Bu sən seçim ve bakır. Ama gələn həftə eləmək istəyirəm onu. Tamam. Tamam. Hidi verdin, badini verdin, əla. Başlayaq indi. Ekranı iki yerə bölürsən, yarısı sağda, yarısı solda. Bir dənə amma konsolda göstər görə bracket yükləndi mi, yoxsa yox. Language verdi, okey. Yüklenip dersin. Ha, indi bunu bağla, onu da bunların hər ikisini bağla. İndi get bir dəqiqə, mən rekordu saxlayayım. Bracketdə necə açacağı proyektləri göstərim. Hər şeyi bağla, get qovluğun içərisinə. Bracketin özünü də bağla. İndi get qovluğun içərisinə keçirilən dərslər. Okay. Orada yenə də bu dəfə div map'in içərisində bracket nöqtə ver. Kod yerinə də bir bracket verəcəksən də. Bura HTML yerinə. Yo yo. Yo yo. Ha. Terminaldan bracket nöqtə ver görək elə işləyəcəkmi? Çox güman ki işləməlidir amma baxaq bir də. R azıq et. Nöqtə. Ha, bunu vermədi, eybi yoxdur. Bunu bağlı onda bracket'i aç. Oradan çağıraq. Tamam. Orada onu yox. Orada open folder var. Onu, open folder verdin sen orada. Bəli. Ha, open folder elə. Onda div map'i seç. Open elə. Söy, özü yükləyəcək bura. Ha, əla. Əslində belə deyə, proqramların dilini duyuyor sözmü sən demək olar hər kəs. Adam Samsung şeydi, file'dı ve new file Ben. yaratmasınıza var. Ben. Open folder, save Ben. İndi keçək indi nəyə? Open folder elədin. Open folder elədikdən sonra okey, bu açıldı. Sağda. Bəs sağda niyə göstərmir menüları? Bunu bir dəqiqə. Tələsmə. Üstünden Deyir, sen bana bir tane kontrol ver. İcazı ver. Tamam, verdin. Bir dakika yatma gözden. Yükseliyor bunu. Tamam, bunu vurduk buradan. Geldi. Bunun üzerine klik edelim bunu. Belki nasıl problem yaşayır bunu. Görəyənə. Bu nəsə problemi yaşayır deyəsən. Normalde burada göstərməlidir. Bunun içərisində nə var? Amma göstərmir. Ha? Səndə də göstərmir. Yoxsa bu ancaq məndə göstərmir. Yok, ben de göstermedim.
Sizdə indi işləyir şey, bracket proqramı. Bəli, işləyir. Bir dəqiqə, cancel. Tak. New folder eləyə. New file eləyə burada. New file elədi. Tutaq ki, buna bir dənə ad yazaq. Ctrl S. Ctrl S. Rename. Rename. Bir dəqiqə Google'un save eləsə, vəb şey heç save belə eləmir. Normalda burada mənim üçün göstərməlidir failləri. View-yə keçək. View-da. Kontrol edelim. Vertical, space, toggle, panel, sidebar, görsənir. Bəs. Niye görsənir? Teman dəyişir. Məsələ burasındadır ki, bu burada nəsə şey görsənir, göstərir. Bak şey aşağıda var. HTML'e bunun. Aha. HTML'i gösterir ama bunun altında ağacı göstermeli. O ağacı göstermir. Mesela odur ki bu ağaç var burada. Yani bu heç bunun altında ağaç var axı. Yani ada şeyde vizual qolluqlar zatlar onu göstermir. Və niyə göstermir maraqlıdır. Kontrola Project Setting Project Setting oranda bir dakika onu da cəbəl edək. Bu buradan bir dənə extension yükləyə. Burada yazıq. Ağac tree ha? Bu axtarsın. Proyekti göstərmək üçün görək ağac proyekt ağacını göstərmək üçün şey var mı? Yəni burada extension var mı hər hansı bir? Hələ bu biraz çəkir. Help girdiniz yoxsa elə? Yox, burada bu 4 bıçaq var ya, bu 4 bıçaq. Bu sağda görürsən? Yıldırımın aşağısında. Ora girəndə sizin extension açır. Amma mən buradan girdim, fayldan girdim. Fayldan girəndə də açır extension əslində. Bu extensionları göstərməlidir. Bunun özünün extensionları var. Və o extensionlar nə işə yarayır? Bizə əlavə olaraq nəsə yükləməyi göstərir. Amma normalda default olaraq bu qıraqda proyekt ağacını göstərməlidir. Və çox rahatlıqla da işləməlidir. Amma hal-hazırda nədənsə problem çıxardır bu bizə. Niyə problem çıxardır? Onu başa düşmədim mən. Tak. Tamam, iyi bir yoxdur buna. Ama bu belə olmamalıdır. Bir dəqiqə. Bura bir dənə yeni qovluq yaradı. Yeni qovluq. Tam orada bir şey var idi. Project settings var idi orada. Harda? Bunun içərisində o şeyi göstərir. Proyekti harda açacağı, yəni hansı local storage-də açacağı göstərir. O şeydir. Məsələ başqadır. Bu default olaraq göstərməlidir, amma hal-hazırda göstərmir. Və bu, axırıncı bunların support vermək istəmədiklərindən sonra yarandı. Əvvəl belə bir şey yox idi. Sizdə göstərir projektor. Məndə də göstərmir hal-hazırda. Göstərmir? Yox. Onda deməli ki, update olur. Bunların özlərindən də. Bu, bir dənə açılsaydı bu, burada görərdik ya biz ki,
Bu özü üçün burada onu dişin Onda aparsın. bu bracket daha istemir de kimse orada onu da kod yazsın. Aslında belə deyə, onlar deyir ki, bizi deyir Microsoft alıb və Microsoft nüvəni şey, Visual Studio kodun nüvəsi kimi istifadə eləməyi bizi istəyir də. Yəni belə deyə, bu bracket aslında Adobe'un idi. Adobe ne Aha. demişdi? Microsoft'un Visual Studio'sına bir növ rəqib yaratmışdı da. Sonra Microsoft Aha. bunu aldı. Ve Aha. birbaşa bunu kaldırdı da yayından ki, çünkü Visual Studio koddan heç kim istifadə eləmirdi bu olduğu vaxtda. Aydın da. Ama Evet. artık Microsoft bunu alandan sonra bunu dayandırdı. Cemaat üye başladı mecburen diğerlerinden istifadə eləməyə. Onu da qalsın bu. Bunu bir dənə sən komputer restart eləyəndən sonra açıp baxarsan Cavid. Bu eğer Tamam. görsən məsələn girersen bura, burada bir dənə proyekt ağacı Tamam. filan belə axtarış eləyərsən, extension orada elə install olacaq qabağında ya download olacaq. Ona vurarsan o özü işləyəcək. Aydındır? Tamam. Sen bir tane buradan bağla, keçen onda Visual Studio kodda yazmağa. Bu frontend için çok yaxşı idi. İndi göstereyim bir dakika. Bağlamamını bir şey Aha. göstereyim. Fayla girip, bak burada bir tane böyle bir şey avantajı var bunun. Open vurup eğer biz burada şekil açsaq, bak imeci açsaq biz burada. İmecin bu koordinatlarını belə göstərir. Bak, hansı Vay koordinatdayıq, neyini görürsən. İndi be. mən Aha. bilmiyorum. Visual Studio'da bu çox güman ki bu funksiya yoxdur. Ama baxaq, Microsoft bunu alıbsa çox güman ki məcburən bunun özelliklerini Visual Studio'da işlətməlidir. Ama görə işlədib mi? Sualı var. Onun cevabını görə bizə Microsoft verəcək yoxsa yox. Keçək bura. İmecə girək. Şəkilə girək. Bura. İşletme. Koordinatı vermir. Görürsən. Hı. Koordinatı versə çox plus idi. Onda bracket da açıq kalsın. Çünki bizim şəkillərin koordinatlarına ehtiyacımız olacaq. Kodu burada yazaq. Kodu burada Hı yazaq. hı. Bunu da bayaqları mən yaratmışam. Bunu da buradan delete eləyə geçsin. Kodu buradan istifadə eləyək. Kodu buradan istifadə edelim. Ama şəklin koordinatlarını tapmaq istəyəndə keçəri brakete. Ama komputeri bir dənə restart eləyəndən sonra brakete açarsan çox güman ki işləyəcək. Aydın Tamam. da. Gel Bunu da silmək lazımdır. Tamam. İndi bir dakika. sabah gideceğim olsa kompüterin yüzüne üzdüysa çekmeliyim. Klonka zaten ekledim. Yüzüne ekranına, Ben. şeye, klavye. Çok lekeler çok değil. Başa düştüm. Sen Aztelekom'a da bir tane dəy her ihtimalle. Aha. Tamam. İndi ki, sen bəs telefonla açıp yoxlamadın portu? Yok yoxlamamışım. Ha, onu yoxlayarsan. Çok güman ki telefondan alınacak. Tamam. İndi başlayalım kodumuzu yazmağa. Deməli, default olarak yazdın. İndi ne inəyəcək? Bak, şeydə bir rekord gedir də, düzdür mü? Ha, tamam. Hı. Bizim. Deməli, Facebook'da, Instagram'da etiketleme deyilən bir dənə funksiyası var da, düzdür mü? Aha. Gəlin o etiketleme necə olur, onu öyrənək. Onu öyrənmək için ilk olarak bizim etiketləyəcəyimiz komponente ihtiyacımız var da, düzdür mü? Proyekti aç sağda, Aha. Live Server ilə proyekti sağda aç. Yəni, sırazı proyektimizi açmalıyıq. Tak. Sağa keçirt onu. Okey. İndi deməli neyini? Bizim etiketləmək üçün ilk olarak nəyə ehtiyacımız var? Etiketləmək üçün bizim ilk olarak bir dənə şəkilə ehtiyacımız var da. Düzdür Aha. mü? Tamam. Bəli. Gel bir dənə şəkil etiketləyək. Şəkili deməli ehtiyacımız varsa deməli bir dənə şəkil yaratmalıyıq. Düzdür mü? Yaradacağımız şəkili aparıb qoyuruq. Səhifəmizə əlavə eləyirik. Əlavə elə. Tamam. Bir dəqiqə davam edək. Deməli bizim bir dənə şəkilə ihtiyacımız var. Tamam, şəkil Hı. bir yazdı. Səhifəmizi save eləyə görə elə şəkilimiz hardadır. Tamam, şəkil Görüşürüz. buradadır. Evi yoxdur, qoy düşsün, böyük düşsün. Biraz sağ tərəfi kontrol minusdan browseri kiçil. Browserdə bir dənə kontrol minusu vur, kontrol minusu vur, şəkil kiçil. Okey, yaxşıdır. Yo, çox kiçiltdin. Əslində biraz böyük. Okey, belə işimizi görəcək. İndi gəl. Deməli bu şəkilin üzərində elə Hı. gəbələnçilik eləyə. Sənin əlindəki birinci gəl olaraq gəbələ bir şey eləyə.
Bizim bu şəklin üzərində etiketləmə eləməyimiz lazımdır. Mən istəyirəm, bax, sənin üzərinə klik eləyəndə sənin profilivə geçsin, digər şəxslərin üzərinə klik eləyəndə onların, belə deyə, ora geçsin, qapıya klik eləyəndə qapının haqqında məlumat bölməsinə geçsin, sertifikatı klik, orada şey var, belə deyə, Pirka. Bəli, pirkalara klik eləyəndə o hansı, belə deyə, şeyin, müəssisənin pilkası da o müəssisənin səhifəsinə geçsin. Yəni bir şəkil içərisində bir neçə dənə link var da, yəni düzdürmü? Yəni etiketləyəcəyim bir neçə dənə obyekt var, düzdürmü? İndi mən bu obyektləri, seçib, yəni buna deyirlər mapping eləməkdir. Yəni mapləməliyəm, yəni xəritə kimi tag eləməliyəm və üzərinə vuranda o səhifələrə link verməliyəm. Aydındır? Bunun üçün, bu linkləri vermək üçün biz istifadə edirik map tag-indən. Deməli, map tag-ini açıb bağlayırıq. Deməli, bir dənə map tag açırıq. Okey, map tag-ini açdıq, bağladıq, tələsmə. Name yazmağa tələsmə. Boşluq ver, boşluq verirsən. Aydındır. Tamam, indi keçirik indi. İndi keçirik, nə edirik? Map-ə name vermiş ya. İndi o name-lə birləşdirəcəyik. Amma ilk olaraq bu map-in içərisindəki bölmələri seçməliyik. Yəni sahələri. Map-in içərisində bir ədəd area tag açırıq. Yox, tag-in içərisində tag. Yox, orada yox. Ora atributdur. Tag-in içərisində tag, map-in içərisinə artıq. Necə td filan. Burada bir dənə area tag açırıq. Area. Okey. Açdıq, bağladıq. Deməli, bunun 4 dənə koordinatı var, parametri var. Deməli, birinci shape-dir. Bu nə işə yarayır? Figurun formasını təyin edir. İkinci koordinatdır. Hansı koordinatlar arasına link verəcəyimizi deyir. Üçüncü isə həmin o koordinatlara klik eləyəndə href var, odur ki, həmin o koordinatlara klik eləyəndə hara gedəcəyini təyin edir. Aydındır. Alt yenə də həmən o koordinat bəli, adıdır. Bir də indi orada digərləri olacaq title, target, indi onları da deyəcək. Deməli, burada 3 dənə tip figur var. Bax, birinci tip figur deməli nədir? Rectangle, ya 4 bucaq da belə deyək, düz bucaqlı deyə bilərik ona. Düz bucaqlı formasında, bəli, R, E, K, T. Shape aiddir o. Aha, bəli, shape, yəni figura da bən. Shape aiddir, rect. Okey. T. Aha. Yo, sadəcə T-da saxla. Tam yazmada qısaldılışın yazıblar da. Okey. Tamam. Ctrl S. İndi gəl indi. Bax, hər bir düz bucaqlının nəyi var? N-i var, hündürlüyü var da, düzdürmü? İndi biz beləncilik eləyəcək. Gəl indi bracketdə açıl, bu açılmış şəkilə bax. Bracketdə açılmış şəkilə. Aha. İndi gəl belə bir şey elə. Bu koordinatları göstərir, görürsən, x, y budur, düzdür mü? İndi ki, o bilka var, bilkanın başlanğıcına qoy, şey, oxu. Bilkardan başlayır, ən sağda, yadında saxla, sağ yuxarıdan başlayır həmişə. Sol yuxarı, üzr istəyirəm, sol yuxarıdan başlayır həmişə. Burada. Orada plus minus 5, biraz yuxarıya qoy. Orada bildin necə? Bax, Aysin, neçədir, x-i neçədir? 90, 500, düzdür mü? 510 götürəyəm. 90, 510. Deməli, gedirsən indi rectangle-ın yazdığın yerə, koordinat hissəsinə. Koordinat hissəsinə. Okey. İndi koordinat hissəsində neçə idi x-i? 90, virgül. Yox, piksel yox. Burada o şey koordinatdırsa, piksel istifadə olunur. 90, virgül. İkincisi nə idi? 510. Hə, 507 dolar. Yəni, tam 507 dolar, amma yuvarlaqlaşdıradım. İndi keçirik. Bu nədir? Bu başlanğıc nöqtəsidir. Da, aydındır. Okey. İndi gedin də aşağıya. Gedin də koda. Yox, şəkilə. Yox, şəkilə get, şəkilə. Yəni, bracketə get. Aha, bracket anı. Tamam. Bir də ki, bax, bitiş, deməli, sol ən yuxarı. Başlanğıc sol ən yuxarıdırsa, bitiş aradır. Sağ ən aşağıdır da, düzdür mü? Yəni, diagonaldır da, düzdür. 227. 227-613. 613. Gedirsən, bitişi də bundan təyin edirsən. 227. 10 da bura. Bəli, vergül, next də elədir. Neçə dedik? 227, 600 neçə idi? Bunu indi, axırda buna bir şey deyəcəm, indi bir dəqiqə. 613. 615 də verə bilərsən.
Okay, Ctrl S. Bir dənə də hərfinə ver, məsəl üçün bir dənə bir linki ver, hər hansı bir səhifənin linkini ver ora hərfə. Ki məsəl üçün olsun bu, fərqi yoxdur. Bir dənə facebook.com-u ver ora. Fərq eləməz. O asan xidmətdir. Asan Aha. xidmətin saytını ver ora. Yo, elə şey də copy, bir dənə tez baza break şey yaz, browserə yaz, copy paste elə at orada. Neynisən? Asan xidmət deyil o da, asan xidmət. Peki. Elə aç səhifəni. Açan kimi URL-i kopyala, fisio, aparatora. Ben əziyyət çəkməyiz. Bağla, fisio geçsin. Aha. Bağla, geçsin. Rəfə də ver ona. Okey. Ctrl S. İndi ora title ver. Title ver. Title. Yaz asan xidmət. Yəni addır da bu. Okey. Tamam. İndi keçirik. İndi keçək. Deməli bir dənə Ctrl S elə. Hələ gətir hələ onun üzərinə bax. Normalda link olanda üzərində əl çıxmalıdır da, düzdürmü? Şəklin Aha. üzərində gəzin özün üçün. Gör hələ hər hansı bir yerdə əl çıxır. Çıxmır ki ya. Hayır. Tamam. İndi deməli nə qalıb? Biz mappingi təyin etmişik. Yəni demişik ki, sırf asan xidmət olan hissəsinə, o bilka olan hissiyə bir dənə Aha. link ver. Amma bunları birləşdirməmiş. O name nə üçündür, onu deyirik. Ora bir dənə name-ə bir dənə ad verirsən. Fərq eləmir. Deboy bir adı verirsən. Hadi Aha. asan yazın değil mi? Yaz ora. Yox, yaz asan yox. Təkcə asan xidmət yox. Bu ümumiyyətlə mapping olacaq. İndi sabah sənin özünü də bu mapping içərisində birləşdirəcək. Liboy bir adı verə bilərsən, amma çalış ad onu ifadə eləsin. Tamam. İndi gedirsən, imagin içərisinə yazırsan use map. Atribut olaraq. Bəli. Use map. Okey. Aha. DS neyimə verdiyin ad. Okey. Tamam. Verdin mi? İndi Bəli. səhifə refresh oldu. Gəl indi hemen o bilkanın üstünə bax. Görürsən? Bilkanın üstündə. Bilkadan kənara gel. Target ver onu. Blank ver. Targetinə blank ver onu. Sen. Deməli, Aysa əriyən. mapping Yo yo. Mapin yox. area. Aşağıda. Mən əriyən. Target blank. Okey. Hoppa. İndi ged indi başqa Cavidin üstünə klik. Yəni öz, sən ekranı paylaşmağa dayandı. Hemen orada knopkanı basıram. O knopka yukarıdadır burada. Ha, oradadır. Eyb yoxdur. İndi sən başqa şəklin başqa bir yerinə klik elə gör gedəcək. O ya bu nədir çıxdı? Zərgə. Ah. Şəklin başqa yerinə. Xeyr. Görürsən, ancaq ara klik eləyəndə. Deməli, Bunu biz artıq kartdan şəklin dediniz ya. üzərində karta bir dənə klik elədi, işlədi. Düzdürmü? İndi növbəti mərhələyə keçək. İndi gə tamam. Biz bir dənə də klik verək sənin öz şəklinin üzərinə. Tamam, yenə Yenə də map'i bağlayıram map'i yoxsa bağlamırsan. Bunun map'in hamısı, içinde de. hər bir map'in bir dənə image olur. Bir dəqiqə, üzr istəyirəm. İndi gə tamam. Növbəti map'ı veririk. Ha, title'ı ver. Okey. Title'ı elə öz adını yaz title'a. Cavit yaz. Gə sənin bu dəfə sənin öz adının üzərinə şey verəcək. Belə deyək də map verəcək. Tamam. O şey burada shape rectangle seçmirik. Bax. Burada 3 cür figür ola bilər də. Birinci figür deməli rectangle-dır. İkinci figür circle-dır. Circle nədir? Yəni çevrə. Daire. Aysa, Çevre. insanların üzərinə şey verəndə circle vermək lazımdır. Çünki insanlar daha çox circle-a bənzəyir axı sifətləri filan, Deməli düzdürmü? Qapı onda cansızlara rectangle yox, verdik. cansız yox, sadəcə sən fiqura baxırsan. Belə deyək də, orada cansız və canlı deyilən bir şey yoxdur da. Məsəl üçün, ola bilər adama bütünlükdə link verməyə çalışasan. Oje rectangle-dır. Məsəl üçün, bax, mən istəyirəm isə sırf sənin üzvün, yəni başıva klik eləyəndə, bunu hələ ki simvolik eləyirik də, bildin necə? Məsəl üçün, sabahları maşının təkəri ola bilər, ona ayrıca firmanın linkini verə bilərsən, maşının güzgüsünə ayrıca bir firmanın, arxadakı konteyneri ayrıca, bu primitiv bir şeydir, sadəcədir, bildin necə? Tamam, indi koordinatı təyin eləmək. Bax, rectangle-ın nəyi var idi? Başlanğıc və son koordinatları var idi da, Bəli. düzdürmü? Amma Aha. circle-ın nəyi var?
çevrənin başlanğıc koordinatı var, düzdürmü? Bir Aha. də ki radiusu var da, Ha, düzdür? orta, ha, bildim. Aysa, deməli sən nə etməlisən? Getməlisən yenidə bracketə. Bir dənə mərkəzi seçirsən, mərkəz haradır? Mesela burnunun üzerinden Burnum. koy. Aysa. 107 neçədir? 170. 175'in 250'ye. 240. 250. Aha. 175'in 250'ye. 75. Aha. 250. 175. Aha. İndi bax. 175'in 250'ye. Bir de radiusun neçə millimetre olmasını istəyirsən. Yani neçə millimetre radiusu olmasını istəyirsən. Millimetre yok. Piksel. Mən olsam hardasa verirəm bura 50 piksel. Simbolik olarak 50 piksel ver. Kontrol et. İndi ged, indi nəticəni görməyə çalış. Səsim gəlir. Bəli, gəlir. Səhifəni Tak. refresh elə. Səhifəni gör, nəticəni görməyə çalış bir dənə. Amma indi bas saxla oranı. Düymən bas saxla, əlivi buraxma. Aha. Basıb saxlayanda heç bir şey Bəli. görsətmirsən də. Xeyr, xeyr. Ha, tamam. Onda belə bir şey elə. Ged oranı inspekt elə səhifəni. Səhifəni inspekt elə. Bu səhifəni inspekt elə. Oradakı ox işarəsi var. Ox işarəsini seç. Gəl üzvün üzərinə gəl. Orada indi bas saxla. Bas saxla indi. Bu normal. Basmalıyım. Aha, tamam. Bu hardasa burada aslında normalde qıraqlarında bir cizgi cizir. Ama hal-hazırda nədənsə bu cizgin cizmədi. Windows'da bunu eləyir. Windows'da cizini cizir ama hal-hazırda cızmadı. Belə deyək, yumru bir işarə görəcəkdim. Bu nədir? O hardasa bir dənə çevrə formasında YouTube'a yazıbsan, YouTube yazıbsan o heç linki düzgün verməyibsən. Hardasa o bir dənə çevrə formasında sənin üzərində fiqur yaradıb. Onu təsəvvür eləyə bilirsən necədir? Yəni 175-250'dan başlayaraq 175-250'dan başlayaraq Aha. 50 piksel uzunluğunda bir dana daire çizib sənin üzerinde. Aydın Ha, da. mən başımın üstünde. Başımın Aysa üzerinde de. başının Ha. üzerinde de. Aydın Aha. da. Ona göre sen hal-hazırda sənin üzvə klik eləyəndə bu gedici sənin verdiğin linkə. Yani sənin mesela Twitter hesabına gidə bilər, Facebook hesabına gidə bilər vs. Aydın da. Bəli. Tamam. Bu ikinci bölümə. Refresh save elə səhifəni. İkinci şəkil formasını düzəltdi. Tamam. İndi gəl, indi gəl. Üçüncü bir şəkil forması, link formasını düzəldək. Bu təxmini bir dənə sən öz şəklinin üzərində gəz. Öz şəklinin üzərində. Gör elə sənin şəklində hardan başlayır link. Bax, oradan bax. Görürsən, əl işarəsi çıxan yer, ora linkin ərazisidir. Aydındır. 50 piksel ölçü. Gözündən başlayır Bən. o belənsinə, ancaq o belənsinə. Aha, bən. Yani o üzvün üzerinde de o 50'ni artırsan o daha çok yeri əhatə eləyəcək. Aydın da. Misal üçün onu 500 eləsəm. O tamamıyla şəkili tutacak. Okay. Bax hala ne? Yok, elə Belə. yok da üzündən başlayaraq. Ay san, görürsən. Bir dənə böyük bir çevrə Sıfır cızacaq. Ha, bən. Aha, aydın da. Bu tabii. uje xəyali virtual olarak təsəvvür olunabilen bir şeydir də. Okey. Güzel. Tabii. Tamam, bunu təsəvvür eləmək lazım sadece. Üçüncü əriyyat tipi var. Üçüncü əriyyanı bir də bağlayanda S-lə bağlamaq lazımdır. Slash-lə. Yine Çünki tək slash'ı. sətir. Üçüncü bir dənə əriyyat tipi var. Deməli biz iki dənə tipi verdik. Rectangle və circle-ı verdik. İndi bəs sən deyə bilərsən ki, mən istəyirəm ki, imini sulayətə verim. Da, yəni rectangle-ı filan vermək istəmirəm. Sırf bu sağdakı bu şəkil var. Sağdakı adam şəkli var. Ha. Aha, bu. Aysa, aysa. Ona mən istəyirəm ki, sırf onun silueti üzərindən verim şəkili. Aydın da. Bəli. Bunu necə eləyəcəm? Bunu etməkdə çox ya sadədir. Rectangle verirəm. İndi düzdür, bunu sadə bir nümunə göstərəcəm. Amma çünki tamamilə o şəkili cızmaq üçün başqa kodlarda, yəni JavaScript-ə ehtiyacımız var. Bir dənə də əriyanı ver. Aha. Verdin əri. Bəli. Aha, tamam. Deməli shape olaraq verirsən poli, çoxlu. Poli. Bəli, P O L Y.
Okey. Bu da nə deməkdir? Yəni çoxluq da belə deyək. Burada indi artıq koordinatların fərqi yoxdur. Bax burada deyirsən, sıfırdan başla, get 30-a, 30-dan başla, gəl 40-a, 40-dan başla 70-ə. Bir dənə koordinat ver orada, deyəcəm indi. Təxmini. Bir dənə ora target ver, title ver, title. Biz bilək ki, title o haranında yaz ora çoxlu. Title'ına çoxlu yaz biləcəyini. Çoxlu. Bəli. Yəni poli da bu çoxlu şəkildədir də. Yəni bu koordinatın sonu yoxdur. Sən istəsən bu adamın qıraq suliyyətlərini belə çəkə bilərsən. Bir dənə sən təxmini get, bax koordinatları tut, bir dənə təxmini şeyə get. Belə deyək də. Koordinat vereyim. Koordinatları tutmağa çalış ha bir raketdə. Bəli. Bunu bu Aha. adamı Bəli. Orada məsəl üçün burada o şey 4 bucaq vermədən məsəl üçün bax gəlsin 843-dən 843 211-dən gəlsin biraz aşağı, biraz yuxarı, biraz sağa, biraz sola, aydındır? Belə bir dənə koordinat verməyə çalış. Bildin necə? Ya yani orada birin başlanğıc nöqtəsini tut, 4 dənə, 5 dənə koordinatı tut, kifayətdir. Bu məsəl üçün yaz ora 872-98-dən gedindi. 872-98-dən. 172 Aha, 98. 38 misal üçün İndi orada özün üçün artır da o 8 koordinat. aha bildim bildim. Deməli 880 123 850 misal üçün 87 sonra 800 88 127 sonra 913'ten 131 Okey, Ctrl S elə. Tamam. İndi sən belə elə. Bax, get şeyə. Bir dənə bracketə get. Ctrl S elə. Brackete get. Brackette bu şeyi aç. Open elə bir dənə. Bizim oradakı faylımız var idi. Onu aç. Yo, fayl yox. Al. Şeydə HTML folderi yox. Open elə. Ctrl O elə. Bunu bağla. Fayl aç. Yəni open var orada. Tamam, güzel evi. Ne oldu buna? Bağla bunu. Aha və map.html var. Ged ora yuxarıdadır. Map.html yuxarıdadır. Tutul devre dəqiqə. Çıxmır ki. Aha, bunu bağla. Keç bracket'a. Ha, dəymə. Map.html-dəsən, düzdür. Bəli. Eləm. Deməli indi bal ildırım işarəsi var, onu vur. Sağda ildırım işarəsi var. Okey. Okey vurum. Okey vur. Görək hələ. Tamam. İndi bax, o poli elədiyin tərəflər var. Oralarda bir yerə tap indi orada linkin birini. Məsələn, orada bas Evet. saxla, bas saxla sadəcə. Basıp saklamışım. Bas saxlayanda göstərmirəm yenə. Burada qıraqda bir xətt cızmalıdır. Deməli tamam, eyb yoxdur. Mən deyirdim ki, o polini göstərim sənə ki, hansı formadadır da belə deyə. Link hansı formadadır. Onu göstərmək istəyirdim. Normalda Windows'da belə bir şey var. Klik eləyəndə o simvolik bir xətt cızır sağda. Ama hal-hazırda cızmadı o simvolik xəttləri. Çünki belə deyək də, əslində Windows'da o bir bug'dan kaynaklanır. Hemen o şeyde. Biz de onu öz xeyrimizi istifadə edirik. Ama biz hal-hazırda Linux'da o funksiya yoxdur. Bir səncə, indi ora sən hardan başlamışdın link verməyə? Bunu bağlayıb yoxdur. Davam eləyək bracket. Şeyle, Visual Studio'yla. Visual Studio'daki kodumuzu açaq baxaq. Aha ben. Burada bu sağda poli şəklində verdiğin şey var. Koordinatlar var. Ha. O koordinatların təxmini bir yerini tap. Haraydı o? Bu şey tərəfləriydi da. Elə deyək. 98 tərəflər. Buralarda bak. İndi düzdür. Biz onu şey vermədik ki. Onu belə eləyək da. Elə bir yerdən verək ki. Üç bucaq formasını alsın bu. Bir dəqiqə ekranda gəzib əslində tapmaq olar o polyonu. Bir dəqiqə mənə bir dənə şey ver. Request remote control ver. Remote Şey, control ver. Bak,
Bizim burada bir tane linkimiz var, düzdü mü? Değil. Bak, bir linkimiz buradadır, düzdü. Aha. Bir Bir linkimiz oldu. linkimiz Bir buradadır. kanun üstünde. Yani Aha. bir linkimiz de buralardan bir yerden başlatmıştı. Burası da onu indi halihazırda Gerçi tutabilmeli. ona href vermemiş. Ona göre gitti. Yoksa iyi olur. Yok, aslında ona ihtiyacı yoktu. Koordinatı Y tutmalı. Burası da buralarda tak. Belki de biz çok. Ben 872'den 98'e geldik bir dakika. Ya bir tane norm. Title'ı çoklu vermiş ya. Ona göre olabilir. Yok, o fergi yoktu. Title ne verirsek görsenmeldi. Yani fark edemiyor. O ne title verse biz ona o görsenmeldi. Aydın da. Tamam. Bir dakika. Bura neçədir? 953-115. 953-115. Demeli gelsin bura. 728-240. Şey Bir yazım tane onunla. yaz ora. Bir dakika. Tane koordinatları götürək təxmini. Vərəq var yanında. Alo. Aha, yazırsan. Deməli, bir dakika. Aha. Başlayaq. 957-106. Aha. Deməli gəlsin bura. Buralara bir yerə. Bir dəqiqə. 736-204. Okey. 204. Aha. Sonra gəlsin bura. Bak bura. Deməli 824 Aha. 488. Aha. Sonra gelsin bura 937 36 717. 936 717. 717. Aha. Tamam. Şöyle. Sonra bir tane de buraya getirelim. Demeli 732 953. Bence bəs eləyər. Düzdür mü? Bəli. Tamam. İndi gedeyim onu dolduraq. Görək elə linki tuta biləcəyik mi? Bir tane indi o koordinatları yaz ora. Neçə idi sən? Aha, bir geldi. Görürsən. Bak, Biz bu burada. artık bir o değil mi? O 953'e getdi ya biz axırıncı səfər. Biz eğer bu hardan gəlib bitibsə, oradan da düz xətt çəkir başlanğıca. Yani bak, şeye bak, şeye screen eləyim bir dənə. Mən deyəcəm bak. Bizdəki niyə sol tərəfi tutmayıb, indi onu deyəcəm. Bak, mən Aha. tutaq ki, belə bir şey, buradan başlamışam, düzdür mü? Sonra Aha. gəlmişəm bura, düzdür mü? Aha. Sonra gəlmişəm bura, düzdür mü? Sonra Aha. gəlmişəm bura. Sonra gəlmişəm bura. Sonra bura gəlmişəm. Ən sonuncu koordinatım bura olub da, düzdür mü? Bəli. Bu axırda va belə bir şey verir. Buradan birləşdirir bura. Aydın da. Mən əgər Saymır. qıraqlar yox. Bak, bunun arasına hara düşüb? Bak, buranı sayır link olaraq. Aha. Buranı sayır link olaraq. Bak, buraları. Aha. Bildiğin. Yani bak, bu boş hissələr qalır, şey eləmir. Yani cızdığı figurun içərisini link olaraq sayır. Eğer mən bunun buradan başlayıp bura gedib, belə gedib, belə gedib, belə gedib, belə gedib buranı götürməsini istəyirəmsə, bunu axırıncı koordinatım bura gətirməliyəm ki, bu buradan bura düz xətt çəkəndə buranı bütövlükdə mən link olaraq götürə bilim. Aydın da. Bildim Tamam. ben. İndi biz deməli ne eləməliyik? Sən bir dənə ekranı paylaş. Ən sona onu aparıb qoysaq, şəklinin aşağı hissəsinə. Bir dənə də oraya indi iki dənə də koordinat əlavə eləyək. Brakete keç. Aha, ən son haradır? En son. Aysa mesela aşağı Son buralara bir yere koy baba yani en ben küncü. 732 953'e buralardaydı da bu Yok yok 950. öyle yok. Sen o baştan başlamış değil. İşimiz yoktu. Bak Aha. aşağıya getir koy o lap küncü. Demek soldan belə deyə, en aşağı sol. En sol en aşağı. En sağ en aşağı özür istedim. En sağ en aşağı.
Okey, oralarda bir yere koy. Çox da çıxma şəkildə. Okey, 979.53'e getir. Bir dakika. Yazım yine 975. 953, en sonuna getir. Yo, elə, el sona əlavə elə 979.53 elə bil. Biləsən neyiniz? Üşək qaqaşın bütün üzünü tutacaq bu şəkil. Neçə idi? 970-953. Okay. Qaqaş indi onsu İtalyada. Şöyle. Da. Yalan. Devam edeyim. Bak görürsün, bu uca axırıncı hara koymuşduksa biz, oranı bitinilişdə tutdu. Və bunun linki bizim qurduğumuz koordinatlar üzerinden çəkilib. Orada dört bucaq link çəkməyib. Bildin necə? O koordinatlarda xətti birləşdirib. Bilim, bilim. Orada bax, iki, iki koordinatları birləşdirib. Bir dənə məsəl üçün baxın, baxın. Buradan başlayıyoruz. Belənçinə gəlir, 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 gəlir. Hoppa, süper. Ama belənçinə çıxıram. Bəli. Aha, bəli. Yani bu dört bıçak değil de bu çoxlu figur formasındadır. Yani aha, bir var konkret dört bıçaklarla, bir de ki bu ne için? Suliyetleri cızmak için. Bir de sonuncu, sonuncu bir tane de demeli üsulumuz var. Demeli yine de eryanı yazırsan. Değil. Shape olarak default verirsen. Default. Bəli. Aha. Bir de indi orada koordinata heç nə vermirsən. Sıfır yazım yoksa? Yok, heç nə. Elə silirsən gedir. Koordinatı vəbşi silirsən. Lazım deyil. Bir de ünvan verirsən, verirsən. Ref verirsən. Füsyon. Ünvan verirsən. Bu da neyini yer? Bütün şəkilə link verir. Aydın da. Yani şəkilin boş kalan hissələrlə link verir. Aydın da. Ben. Yani bütün şəkilə bu formada link verir. İndi bir dana söz sorsam sizden. İndi babsa pusat gəlib bu könüllü düyməsi üstüne vursam. O gedib ancaq cavidi açacaq. O gedib ancaq asan xidməti. Bəli. Asan xidməti. Yani bir-birilərinə qarışmırlar. Qarışmırlar da. Bəli. Yani bir şeyin içində, bir məhbir içində. Misal üçün. 7-10 nəfər adam var. Minlərlə adam yaza bilər. Lap minlərlə adam var. Hı. Birinciyə, ikinciyə misal üçün şey verdim. Rect verdim, düzdür. Aha, bən. Sonra birinə 3-4-ünə circle verdim. Hamısına addenli verirəm, düzdür. Bən. Axırda da gəlir şeyə çıxır. Bən. Addenli default verməsən də olar. Yəni default verməsən də olar. Bu default odur ki, ümumi şəkilə vermək üçün. Aydındır. Bildim, bildim. O indi sənin istədiyinlə asılıdır. Tamam. İndi bu belə. İndi ben burada buna başa düşdüm mü? İndi mənim bir dənə sözüm var. Buyur. Əslində mənim maraqlı oldu. Koordinat yazmaq şərtdir mi? Yəni belə deyim. Şərtdir, bəli. Bax belə deyim sizə. Bax indi bugünkü gün biz hal-hazırda bracketdən istifadə edirik. Bu sualı gözləyirdim əslində. Bir aydan sonra, bir aydan sonra bracket tamamilə bağlandı. Nə mənim kompüterimdə, nə sizin kompüterinizdə. Və üstündən 3 gün sonra bizə dedilər ki, bir dənə belə bir şey yaradırsınızdır. Biz koordinatlarını tapacaq. Ha, bu sualı əslində gözləyirdim. İndi bu sualın cavabını heç gözləməsəydim də mən verəcəkdim. Bunun üçün dövrəyə girir JavaScript. Biz JavaScript-də deyirik şəkili etiketlə deyirik ki, məsəl. Aha. Bildin? JavaScript'de şəkilin üzerine klik eləyəndə klik olunan nöqtənin koordinatlarını alırıq, aparıb yazırıq ora. Şey. Bu qədər sadə. Yəni da mən indi o sualı verəcəkdim ki sənə, bəs tamam biz bugün bunu bracketdə tapırıq. Sabahlar necə olur? Facebook'da heç bir yerdən tapmadan üzerine klik eləyirik, tapır. Nətər olur? JavaScript'de səhifənin koordinatlarını təyin etmək üçün funksiyalar var. Və bu funksiya vasitəsilə biz nə edirik? Gətiririk səhifəyə klik olunduqda, bax, səhifəyə klik olunduqda tuturuq həmən o koordinatı, aparırıq nə edirik? Aparırıq, belə deyək də, veririk, bazıya veririk ki, bu koordinatlara bu link uyğundur. Aydındır? Yəni, bu qədər sadədir əslində bu. Orducu JavaScript'de de yani bracket'de kimi yo, gösterir. Yok yok JavaScript'de biz sadece klik edirik, arxa fonda özü götürür bunu. Aydın da? Bildim. Bildin necə? Yani klik edirik, bu özü arxa fonda götürür. İstisən ki, kiçik bir dənə JavaScript kodu yazaq. Şəkili yaz ora. Şəkili yaz.
İndi şəkili yerləşdirib sən ora. Okey, əla. İndi neyini? Bir dənə aşağıda skript yaz. Ən aşağıda map'dan sonra skript yaz ora. Sıcırıyıp. Okey. Aha, Keç bunun açtım. içərisinə. Keçdim. Bəli, enter ver də bəs. Ha. JavaScript çox ver enter, narahat olma. Gəl indi 28-dən yaz. Var. Deməli image var, boşluq image bərabərdir. İmej bərabərdir. Document. Yo, yo, sil onu. Document. Takım böyle balaza. Kiçiklə, kiçiklə. Document. Nöqtə. Aha. Query Ne? selector. Query. Ha, Selector. kuy. Query selector. Yo, bir dəqiqə. Sil onu. Control space var. O D, o daha ikinci. Ay, en aşağısı. Yaz ora. Q yaz. Q. Hacı Alttan ikinci. gel. Alttan ikinci. Gel. Okey, enter. Motorizan aç bağlı içerisinde dırnaqda yaz image. Ya bitki yaz. Motorizan bitki aç bağlı. Dırnaqlı şey, motorize dedim. Blok demedim. Onu sil. O bir motorize. Aha. İçerisinde dırnaq içerisinde. Tek tırnak. Fərqi yoxdur. İmej, imeci. İndi aşağıya gəl. İmeci, şəkil, şəkil etiketi. Hansı etiketin üzerine klik olunmasını istəyirsən? İmecin, düz dedi. Etiketin adı nədirsə onu yaz. Okey, indi keç indi 29-a, 30-a, bəli. Aha. 30-a keçdin, yaz indi ora. İmeci, Hı. nöqtə, klik. Klik. Bəli, imeci klik eləmə. Tamam, imeci nöqtə, ha klik yaz, tamam. Klik, 10 klik. 10 Aha. klik. 10, qabağını 10 klik. Hı. Bərabərdir. Function. Okay, Aha. function. Aç mötərizəni bağla. E yaz içərisinə. İndi çıx mötərizədən. Blok aç. Qarşısına elə 31-dən 30-un davamını. Davamına 30-un davamını. Blok aç, blok. Blok ne deyirsin? Blok bayağı açtığım figurlu Ha, figurum mötərizi. aha. Enter vur. Console.log E'ni vur. Enter vur, enter. Yo, gir blokun içerisine. Ha, girin blokun içerisinde. Enter vur. Aha. Aysa, yaz console.log E. Konsol nokta Log. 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 Aha. Log. Çok. En blok şeyin içerisinde, mötərizi içerisinde eni ver. Mötərizi içerisinde. Sesi kırık kırık gelir. Mötərizənin içerisinde Konsol.log. e. Yok, log yazdığın yok. Eni sil. Aha. Mötərizəni aç bağla. Aha. E. Ctrl S. İndi gel indi. İnspektələ səhifəni. Ay sağ ol. Konsol sözü var orada ikinci. Element, source, konsol. Keç Aha. ora. İndi şəkilin üzerine hər hansı bir yere klik elə. Yox, səhv. Map'ı bağla da. Map'ı bağla. Use map'ı sil oradan ki bizi başka səhifəyə atmasın. Use map var ya, sadəcə use map. Onunla işin yoxdur. Use map'ı sil. Bunu Aha ben. belə eləsəm olar. Yo yo, şəkili sildin sən. Şəkil Belə. görsənməyəcək axı belə eləsən. Use map'i sadəcə oradan sil. Okay, Ctrl S. İndi bir dənə səhifənin hər hansı birini klik elə. Səhifə deyəndə yəni şəkilin üzərinə klik elə görək. Hoppa. Aha, so, indi oradan 3 nöqtə yox. Onun qarşısındakı ox işarəsi var, ona vur, tələs. Burada. Aha, bəli. Bax ora. Görürsən səhifəni, keç aşağıya, bax, görürsən, şey, aşağı, bax, PageX var ya orada. PageX 425, görürsən, Bu. PageY, indi gəl indi ora, console.log'dan bir dənə də kopyala aşağıya. Bir dənə də kopyala aşağıya. İndi ora yaz, deməli, belə bir şey yaz, X bərabərdir, yaz ora, X bərabər, yuxarıya yaz, bax, birinci yuxarıya belə bir şey yaz, console.log'dan yuxarıya. Bura. 11, bəli, 11-in sil var bir şey. Belə bir şey yaz. Let x bərabərdir. Sil, x, ha, sil onu. Let x bərabərdir. Bunu da silin, Yox, konsolu da silin. enter vur, enter. Tələsmə, enter vur. Qalx yuxarı.
Bir dənə də enter vur. Aha. Let, let, let. Aha. Boşluq x bərabərdir page x. E nöqtə page x. E nöqtə page x. E nöqtə page x. Page x böyüklüyə yazılır da oradakı kimi. Bax, orada nə tərdir? Aha, bildim. Page x. İndi y də bərabərdir page y-ə. Yenə let yazırım yoxsa et yazırım? Təbii ki, yo, yazırsan. E nöqtə page y. Ctrl S. Okay. İndi keçirsən indi. Console.log-a belə bir şey yazsan. X şey, mötərizənsinə. Yo, yo, onu sil. Hə, mötərizənsinə bəli. E-ni sil, E-ni. E-ni sil. Aha. Yaz ora dırnaqda X bərabərdir. Dırnaqda X bərabərdir. İndi çıx mötərizə, dırnaqdan çıx. Aha. Oraya yaz, vergül, X. Bir dənə də vergül x, bir dənə də vergül qoy. Y bərabərdir yaz. Dırnaqda y bərabərdir yaz. Yenə vergül y. Ayısın. İndi kontrol S elə. Geç şəkilin üzərində hər hansı bir yerə klik elə. O şəkilin həmən yerinin koordinatını verəcəksən. Görürsən? Sən burada nə edirsən? Birinci deyəcəksən ki, etiketlə. Sonra etiketləyəcəyi ərazini seçdirəcəksən adama. İndi onun ucu alqoritmik tərəfləri var da. Bu primitiv bir şeydir ki, yəni biz fərq eləmir. Və hər dəfə göstərməyimiz, yəni onun şey... Aha, bəli. İndi bu o demək deyil ya. Biz bu JavaScript-in gücüdür. Yəni təkcə HTML heç nədir. Burada ucu sən etiketlə deyəndə, ucu burada bir alqoritmik şey eləyəcəksən. Etiketlə düyməsinə klik eləyəndə... Orada bir dənə səhifə açsa, adamın üzərinə klik elədiyi anda onun üzün tutacaqsan, düzdürmü? Gəb elə, bunun nə var ki, rectangle eləməyə? Bax, məsəl üçün, mən adamı etiketləyirəmsə, bu çevrədir də, düzdürmü? Çevrə də ki, mən istəyirəm ki, 60 piksel, 100 pikselli bir yerə əhatə eləsin də, düzdürmü? Mən indi orada belə bir şey verə bilərdim də, belə bir şey, bax, çevrənin içərisində koordinatlar nətər yazılırdı? O x, y-i sil orada, deyək, x, y-i sil orada. Buradan. Ay, console.log'dan. Bəli, console.log'dan sil. Yuxarıda bir dənə R, let R yaz. R, yəni radius. Let radius. Aha. Let R bərabərdir. Yox, R bərabərdir. Let R bərabərdir. Tutaq ki, mən istəyirəm 100 pikselli bir əraziyə versin də. Düzdür mü? 100. Bak ki, pikseli silirsən. 100, rəqəmlər danışır burada. İndi orada aparıb belə bir şey verə bilərsən də, bax. Şeyin içərisinə keç. Bunun içərisinə. Console.log'un x, bəli, x. Aha. x, vergül, dırnaq içərisində bir dənə də vergül. Vergül, dırnaq içərisində bir də vergül. Dırnaq içərisində bir dənə də vergül. Bir dənə də vergül. Çıx indi y, bir dənə də dırnaq içərisində vergül. Vergülü qoy da. O dırnaqdan tamam, sonra vergülü qoy. Deməli, gəb elə eləyək, onu sil, onu sil, onu sil, onu sil. İkız, üstə gəlinsin. Üstə gəlinsin, aha. Dırnaq içərisində vergül. Dırnaq içərisində vergül, aha. Çıx buradan, üstə gəlinsin, y. Üstə gəlinsin, y. Y. Üstə gəlinsin, dırnaq içərisində vergül. Üstə gəlinsin, dırnaq içərisində vergül. Vergül, aha. Üstə gəlinsin, R. Üstə gəlinsin, R. Bəli. Dırnaq içərisində yeni yazın. Yox, heç nə yaxı lazım deyil. Ctrl S, indi bir dənə get liboy bir yerə, məsələn, düz burnumun üzərinə klik elə. Bu nə deməkdir? Deyir, 70-258-ə 100 pikselli bir dənə circle qoy. Bu o demək deyil. Bunu da aparıb koordinatın içərisinə atan kimi bu nə deməkdir? Nə eləyəcək? Düz ora bir dənə circle qoy. 100 piksel adıca... Nə tıqlasa, yəni, misal, asal xidmət verirsə, gedib-gedəcə ona. Bəli. Gəl, inanmırsan, gəl, bir dənə də yoxlayaq. Bunu da laf eləyə bilər ya. Gəl, bir dənə belə bir şey eləyək. Onda onun koordinatı var, kordu. Gəl, indi, bax, belə bir şey eləyək. Sən refresh elə, səhifən, o console.log-u sil orada. Console.log-u sil orada. Yox, yox, onunla işin yoxdur. Onun içərisi var, bax, dayan. O mötərizən içərisilərin ancaq alıqsaya, mötərizən A isə onu kontrol C elə. Elədir.
Ctrl C, aha. İndi yuxarıda yaz. Let chords bərabər. Let C bərabərdir. Let C bərabərdir. Ctrl V. Nöqtə V. Aşağıya keçin. Ən aşağıya keçin. İndi apar circle yazdığın şey var. Circle yazdığın hissə var. Ha. Circle yazdığın hissə. Oranın koordinatını sil. Oranın koordinatını sil. Okey. Boş, boş saxla. Ctrl S. Ctrl S. Tamam. İndi gə bir dənə belə bir şey eləyək səndən. Orada bir dənə ID ver. Area'ya, həmən o area'ya bir dənə ID ver. ID, məsəl üçün A ver. Default aşağıdan al komentə default'ı. Ki, default var orada, 22-ci sətirdə. Oranı al komentə. Yox, 22-ci sətirdə. Bak, belə elə. O birisiləri də al. Bir dənə A'dan başqa hamısını al komentə hələ ki. A'dan başqa hamısını al komentə. Aldın. Tamam. A'dan başqa. İndicə mən bir dənə bir şey eləyirəm. İndi use map-ı da qaytar yerinə. DS sabit. Ora yox. Ora yox. İmece. İmece, imece. DS sabit. Tamam. Ctrl S. Hal-hazırda heç bir yerdə link verməyibsən ki, düzdür mü? Yo, onu qaytar. Konsol aç da, konsol aç. Biz JavaScript-lə işləyəndə konsolu həmişə açıq saxlayırıq ki, səhvlərimizi görə bilək. Səhifəni bir dənə refresh elə. İndi bax, 28-ci sətri kopyala aşağıya yapışdır. 28-ci şəkildə kopyala elə 29-a yapışdır. İndi bax, orada imecin yerinə bir dənə area yaz. İmecləri area ilə əvəz elə. Okey. Okey. İndi apar belə 38-ci sətrə yaz. Area.chords bərabərdir. Area.chords. Chords. Koordinat. Biz koordinat eləməliyik işte, düzdür mü? Aha. Chords. Yuxarıdakı chords var. O bərabərdir C-yə. C-yə yazdın. Aha. Ctrl S. İndi get bir dənə səhifəni refresh elə. Yaddaşa verdin. İndi get bir dənə burnumun üzərinə klik elə. İndi bir dənə oralarda hərəkət elə. Oralara link verib artıq. Görürsən? Oralara link verib. Görürsən? Bəli, bəli. İndi get indi aşağıya bir dənə məsəl üçün o xanımlardan birinin üzünə klik elə. Artıq oralara link verdi. Bax indi. Sənin üzərindən götürdü linki ora verdi. Görürsən? Deməli linki mənim üzərimə götürüb yerə vurur. Bəli. İndi bunu sən indi gələcəkdir ki, biz JavaScript keçəndə onların 5-inə də fərqli-fərqli link verəcəyik. Çünki ora klik eləyəndə deyəcəyik ki, gəb eləncilik eləyə bilərik hətta. Bax, ora klik eləyəndə, ora klik eləyəndə deyə bilərik ki, belə bir şey elə. Uje orada əryaların sayını artıracağıq gələcəkdə. İndi onu qurmuram. Böyük vaxtımız çox gedəcəkdə. Onu indi gələcəkdə eləyərik. Məsəl üçün JavaScript-də eləyərik. Çünki yazdığımız kodlar belə bu dəqiqə anlam kəsb eləmir də sənin üçün. Sadəcə bir mən deyirəm yazırsan. Məsəl orada uje əryaların sayını artırmaqla biz 10 dənə, 20 dənə yerə özümüz link verəcəyik. Aydındır? Məsəl sertifikatın üzərinə indi rectangle versəydi iş nə edəcəkdik? İkinci klikdən sonra tutacaqdıq, atacaqdıq ora. Aydındır. Düşü, onun özünün alqoritmi var. Yəni, belə deyək, də variant gəlmiş üsulu var. Və yaxud da hətta mən belə bir şey eləyərdim. Burada bir dənə suliyyət cızardım, bax, beləncilik. Aydındır. Ekranda, məsələn, sənin öz sırf suliyyətini cızıb, sırf sənin öz üzvə də link verə bilərdim. Aydındır. Yəni, bunu belə eləməyimiz olar. İndi sən JavaScript-i komentə al, əgər burada şey etsən, yəni JavaScript bu dəqiqə sənin üçün lazım deyil. Sadəcə mən onu göstərdim ki, bunu biz özümüz avtomatikdə eləyə bilərik. Yəni, bu əryalarda, yəni şeydə, məplərdə nəsə problem qaldı mı? Sual filan, çatışmayan yer. Xeyr. Qaranlıq məqam. Tamam. Onda ki, mən bir dənə divin nəzəriyyəsini izah edəyim. F tapışırıq, buna ait F tapışırıq verəsiz də. Buna ait F tapışırıqı ən axırda verəcəm. Aha. Tamam. Gəl bir dənə mən sənə divin zeyni verim. Divin nəzəriyyəsini danışım. Sonra 5 dəqiqə fasilə verək, keçək video və audio təqinə. Tamam.
Divlər nədir? Bax, divlər, əslində divlər JavaScript-də hər yerdə işimizə yarayır. Üzr istəyirəm, web proqramlaşdırmada hər yerdə biz bundan qarşılaşırıq. Amma divlər çox sadə, bu günləri bir divlərin çox sadə nəzəriyyəsinə toxunacağıq. Amma divlər çox sadə, belə deyək də, böyük bir mövzudur. Və bu irəlilədikcə, yəni CSS-də özünü aktiv göstərəcək. Divin əsas məqsədi səhifədə bir növ, belə deyək də, bölmələr yaratmaq üçündür. Məsəl üçün, atıram. Mən bir də tutaq ki, yuxarıda navigator menüsü düzəltmək istəyirəmsə, bax, onu bura bir dənə div qoyuram. Aydın da. Solda Navbar. bir dənə, bəli, sol, yox, navbar deyil, o divdir. Divdir. Solda bir dənə bölmə düzəltmək istəyirəmsə, bura bir dənə div qoyuram. Sonra ortada bir dənə Peki yani bölmə bak düzəltmək şimdi. istəyirəm. Buyur, buyur. Bak, bölme dediğimiz nedir misal? Bak. Bax, indi Ne? misal üçün verək. Bak. Facebook-u açırıq. Elə Facebook üzərindən artıq. Yani siz o dediğinizi ben navbar bilirim. Veya soldakini tab var bilirim. Biz direkt biz ona geçelim. Facebook.com görək elə bu nədir. Əslində navbar özü də şeydir. Hal-hazırda nə görsənir məndə? Ekran. Sadəcə boş ekran və uzun Sadece boş. formada. Bəli. Düzdürmü? Bax, buranı görürsən. Hal-hazırda buranı görürsən mi? Bəli. Bura bax. Bax. Facebook'un bak, bu yuxarı hissəsi var, kırmızı. Aha. Aha. Facebook'un bu yuxarı hissəsi özü Aha. özlüyündə bir dənə divdir bak bura. Aydın da. Aha. Sonra bunun içərisində bir dənə div ayrılıb. Aydın da. Bunun içərisində bir dənə div ayrılıb. Aydın da. Bölmədir də görürsən virtual Bildim, olaraq bildim. bunu sadəcə görmək lazımdır. Təsəvvür etmək lazımdır. Bax, burada bir dənə div var görürsən. Aha. Sonra bir dənə də aşağıda var, görürsən? Bəli. Sonra bir dənə burada div var, görürsən? Sonra bunların özü bir divdir. Görürsən? Aha, bildim. Aydın. Sonra burada da bir dənə div var, görürsən? Sonra harda var? Bir dənə bu sponsorlar bölməsində div var, görürsən? Sonra bir dənə burada div var, Bəli. görürsən? Bir dənə də aşağıda div var. Aydın da. Yəni bir növ Facebook, fərq eləmir Facebook, nə olursa olsun, nə olursa olsun. Bir növ səhifələr üzərində, yəni bizim səhifəmiz üzərində hər hansı bir əməliyyat aparmaq istəyiriksə, yəni belə deyək, sahələr, ərazi, bölmə, hissəciklər yaratmaq istəyiriksə, biz bunu divin sayəsində eləyirik. Aydın da izah eləyə bildim. İndi məsəl üçün primitiv bir şey Bəli, Facebook-dan bəli, başqa, məsəl burada buranı açsaq, bax bu səhifəni açsaq. Bu səhifədə indi divləri bu səhifədə bölək. Bu səhifədəki divlər budur, bax. Burada bir dənə yuxarıda div var, görürsən? bəli, it first. Bəli. Sonra bunun Oh. özü bir divdir. Sonra Sonra, about Linux bəli, saat hamısı. bunun özü divdir. Sonra bura divdir, görürsən? Sonra bura özü də bir divdir. Aydındır? Yəni bir növ səhifələrimiz üzərində virtual olaraq bu hal-hazırda görsənmir də. Yəni gözlə görsənəcək bir şey deyil. Yəni div elə bir şeydir ki, div sadəcə arxa fonda işləyir və bölmə əməliyyatları aparır. Yəni kimdən soruşsan bu nədir deyə yəni anlayışı olmayan biri deyəcək ki, heç nə də sözü qoyublar bura. Amma sözü bir divin içərisinə qoyub yerləşdirir. Yəni bir qruplama əməliyyatı aparmaq istəyirsə, sən orada xırda-xırda komponentlər düzəldirsən. O xırda-xırda komponentlər özü bir dənə divin içərisində düzəlinir. Sonra şey, belə deyək də, əlavə olunur səhifəyə. Misal üçün, Alo Shop açırıq, tutaq ki, Alo Shop-un üzərindədir. Eyni divlər orada da var. Bak, görürsən, bunun üzərində bak, bir dənə burada div var, görürsən. Sonra burada bir dənə div var, burada bir dənə div var. Və bir dənə də burada div var, görürsən, aşağıda. Sonra burada ayrıca bir dənə Evet. div var. Sonra bu komponentlərin hərəsi bir dənə divdir. Aydındır. Görürsən, hərəsini bir dənə divin içərisinə qoyub yerləşdiriblər səhifəyə. Aydındır. Tamam. Divləri təsəvvür eləyə bildin. Divlər nə üçündür? Divlər səhifələri bölmə işinə, yəni bölmək üçün istifadə olunan teqlərdir. Peki. Amma bunu necə bölürük? Biz bu günləri bizim səhifəmizi yan-bayan yazmaq üçün CSS-imiz o qədər mə... Bak, bu hal-hazırda açılan menyu var. Bak, üzərinə gəldim açıldı ya. O özü belə divdir. Aydındır.
Görürsən, açılır ha Bəzər. üzərinə gələndə. O özü belə divdir. Amma bu günləri divin sadəcə nəzəri hissəsini keçirik. Də koda vur, bir dənə div nümunəsi yazaq. Divin nəzəri hissəsini keçirik. İndi biz indi birazdan keçəcəyimiz, yəni əsas CSS-i keçəndən sonraki keçəcəyimiz divlər üçün tam başqa mövzudur. Orada CSS üzərindən demək olar ki, hər şeyi divlərlə görəcəyik. Aydındır. Gəl dənə div yaradaq, kiçik divin üzərində div yaradıb 2 dənə 3 dənə məlumat yazaq divə, sonra yekunlaşdıraq. JavaScript-in çölündə. Bir dənə div açırsan, deməli divin div açdıqdan sonra kiçik biz mən sənə CSS göstərəcəm. Yaz ora div 1, içərisinə yaz div 1. Yuxarıdakıları sən al komentə ki, onlar orada bizə mane olmaz. Da kırmızı geldi. Ha, onu bir tane silsen. Okay. Tamam. Refresh ile. Tamam. Div 1 görürsen. İndi bir tane de ikinci divi yarat orada. Adil et div 2 yaz. Yani, içerisinde yaratma da çölde yarat. Divlər blok yox yox div bir bir dənə div təqinin içərisindədir ki, div 2 ikinci div təqinin içərisində olsun da. Belə deyirsiz, div 1. Bəli, bir dənə də ikinci divi yarat. Burada div 2 yaz. Divlər blok tipli təqlərdir, yadında saxla. Aydındır. İndi gəl mən sənə 2 dənə CSS komandası deyəcəm. 2 dənə CSS komandası deyəcəm. Onun üzərindən divləri bir dənə başa düşək. Keçirsən divə atribut yazırsan, style atributu. Atributlar hara yazılır? Aha, bəli. Yaz ora background, birinci width öyrənə. Yəni uzunluq width. Okay. 2 nöqtə içərisinə yazırıq. Neçə piksel olmasını istəyirsən? 30 piksel. 30 piksel az olacaq amma azı 50 50 100 yana. Ver. 100 ver. Aha. İndi keç indi ikinciyə hey. Hala. Burada ver bir piksel. Buna da 100 piksel ver. Tamam. İndi keç bir də background color. Color. Burada bir dənə background ver. Light blue. Tamam. Ctrl S. Görürsən, sən həmənki 100'ün 100'ü olan divin buradadır. Görürsən? Ama blok tipli tag olduğu için, blok tipli tag olduğu için gəlib digəri aşağıya düşür. İndi evet. İkinci divə də style'lar ver özün. Biraz ama bu dəfə fərqli ver. Da bunu kvadrat verdim, bu birisini düz bıçaqlı ver. Ölçülərində biraz dəyişiklik olsun. 200'ün 50'ye və yaxud 200'ün 250'ye. Divləri bu günləri biz əsas sadə keçirik. Çünki divin əsas çıxartdığı haqqalar R başlayır şeylə. Nədir bu? CSS ilə. Background color da ver ki, tuta bilək. Okay. Bax, bu da sənin ikinci divin. Divlər deməli bildiyi nə üçün, nə işə yarayır? Divlər saytımızda hər hansı bir hissələrin yaradılması üçündür. Sən indi orada dünənləri dediməyə mən sənə tabbar yaradı, sağda bir dənə table, sonra birləşdir içərisinə. Amma əslində biz gələcəkdə CSS keçəndən sonra bunu table-la eləməyəcəyik də, bunu divlərlə eləyəcəyik. Aydındır? Onun indi belə bir şey çıxır da, mən belə, deməli biz CSS-i keçməsək divi tamamlaya bilməyəcək. Yox, yox. Çünki nəyə görə? Məntiqi budur ki, divin, divi biz dediyək sola sağa yerləşdirmək olur, düzdürmü? Biz bəli. İndi CSS-də indi divlərlə məsəl üçün öyrənməliyik ki, bunun displeyin dəyişmək, position-ın dəyişmək, sağdan sola düzmək, soldan sağa düzmək, flex eləmək, bildin necə? Ona görə, bəli, sən divi birinci qutu kimi təsəvvür elə, yəni qutular kimi təsəvvür elə. CSS-də ucə biləcək ki, biz ucə sən biləcəksən ki, məndən ucə tab menu təyin eləmək istəyirlərsə, sağa bir dənə navbar qoyacam, sola bir dənə div qoyacam, aşağıya bir dənə aside qoyacam, yuxarıya bir dənə filan şey qoyacam, aydındır.
Yəni bunlar nə üçündür? Div sahələrə bölmək üçündür də təqimi. Sadəcə bunun divin nəzəri tərəfi budur. Sahələrə, təqimi müəyyən hissələrə bölmək üçün istifadə etdiyim etiketdir. Aydındır? İndi biz indi bunu növbəti mərhələlərdə, növbəti yəni CSS dərslərində divləri tamamilə anlayacağıq ki, nə deməkdir. Çünki CSS-siz div heç nədir? Aydındır? Sadəcə Ama bir dənə sana blok o şeye tipli geldim de yani ki yani heç. divi yani ki öğrenemse demek Bən divi tam CSS bilir. öğrenmek için CSS öğrenmek Bəli, CSS təbii ki. öğrenmek. Divi tam öyrənmək üçün CSS-i öyrənməyin vacibdir. Amma divin nəzəri tərəfi sadəcə bundan ibarətdir. Bir kəlmə ilə saytı hissələrə bölmək üçün. Verilən saytı kiçik-kiçik hissələrə bölmək üçün. Aydındır? Evet. Tamam. Okey, divin nəzəri hissəsi bu qədər. Sual var mı burada? Evet. Zaten böyle bir şey de yoktu. Sadece bu CSS, bu 3 tane CSS komandasından istesen istifade edebilirsin bundan sonra. Color verirsen, background color verende, uzunluğu, hündürlüğü təyin edende istesen bunlardan istifade edebilirsin. Fərqi yoktu. Div'de, table'da, audio'da, videoda, yani her birinde bunlardan istesen istifade edemeye artık belə deyək də şey Razı verirsin. deyirlər. Bəli, icazə var. Çünki nəyə görə? Yavaş yavaş şey, biz o tərəfə gedirik də. Aydındır. Yəni əlimizi alışdırmağa yavaş yavaş. Aydındır. Tamam. İndi keçək video və audio teqlərinə. Video fayllarımız bizim oradaydı da, düzdürmü? Tamam. Mən için. Yəni bildin burada nə edir? Deməli, video teqini obyektini yaradırsan, içərisində source-u qoyursan, source-un içərisində hansını açmağa gücü sahib, MP4-ü aça bilirsə MP4-ü açacaq. OGG MP4-ü açmasa, OGG faylını tapsa onu açacaq. Hal-hazırda səndə orada OGG yoxdur, amma video konverter yazsan browserə, yaz Chrome-a bir dənə video konverter. Nəsə oldu? Mışka düştü. Değil. Browser'e yazın. Ay sağ, Chrome'a şey, Google'a gir, Google'a. Google'a gir yaz MP4 to convert to OGG convert falan Evet. yaz. Mışka kazanan mesajı. Bir daha düştü. Ne yazın? Yaz MP4 convert OCG. OCG. Okay. Neyine? Birinciye gir. Online konvertör ile. Birinci mence ona girdin. O da olur. Fark edemem. İndi hemen o MP4 faili var sende. Onu aç. O convert işaresi var. Onun üstüne vur. Aşağıda aşağıda. Oralarda bir yerden şey add file. O da var orada. Add file. Görürsen add file. Bir yazılı ve birin aşağısında. Birinin aşağısına seri Yok yok. konver. Böyle yaşıl bir var. Yaşıl bir. Aha. Add file. Vur ona. Add eleyeceği file. Gelin de hemen o MP4 failini oraya dele. Hardaydı. Bence şey atmıştın. Kapıra Projektin içerisindeydi. batırmıştı. Kapıra batırmıştı ya. Ha, copyright elenmiştin. Tamam. Sualın gelişiydi. Sıfırın dersler, dinle, video, Okey. aha. Convert onu koy yükləsin. Yüklədi mi? Convert elə. Eladım. Ha, indi yüklə oradan. Onu da download Tamam, üçte yani hele 7-8 hala. faiz. Ha, indi go onu convert eləsin. Bunu indi biz aşağıdan download edirik. Aha. Tamam. İndi bir şey deyim. Buradan işləyək. Bu ne edir? Eğer senin browserin, tutaq ki Internet Explorer idi, MP4-ü dəstəkləmir. Düzdür mü? Aha. MP4-ü dəstəkləməsə keçəcək OGG faylını oxuyacaq. Yani ilk oxuya bildiyi faylı tapanda dayanacaq, videonu işə salacaq. Aydındır? Anladım. Sən eğer ikinci video obyektinin görsənməsini istəyirsənsə, 9-dan 16-cı sətrə qədər olan hissəni, yəni videonun ümumi obyektini kopyalayıb atacaqsın içəri. Kapıra batır, turlayacağım. Bəli. Altı ucu avtomatik başka video düşecek aşağı. Bəli, Düzü. başqa video yox, elə eyni videonun Eyni eynisi videoda düşəcək yine. aşağı, bəli. URL seyrəcəyin dəyişməlisən ki, başqa video düşsün. Yəni bunlar video ilə source etiketi, ikisi bir dənə etiketdir. Aydındır? Okey, indi keçək videonun içərisində, bəs kontrol bar filan var axı, bunları yerləşdirək. Mən istəyirəm ki, birinci videoya uzunluq və hündürlük verəm. Ver hələ.
Buradan videonun Bəli. özünden. 200'ün Bəli. 9 mu olan? Yok, biraz uşaq eləmir. Neçə eləsən Olmaz. elə. Oradan sı yok. Bilsən niyə? Yok yok. Qaytar onun yerine. Okeydir. O 200 ünsüz okeydir. Sən kiçildibsən axı. Pilus var sen orada bayaqları. Kiçildibsən orada. Subuqda lupa işarəsi var. Subuqda. Ay sağ. Okey. İndi. Bu formada bunu biraz istiyorsan artıra bilərsin. Artıra verir miyim sen? Yavuz 500'ü bıraktı. Okey. Ha, indi yok. 500'ün 500'e çıxdı. Prosto senin videon 500'ü yani kvadrat formasında bir tane background ver görəcəksən. Background color ver videoya. Style ile verəcəksən. Doğru şey düz değil mi? Style. Background color. Blue ver. Ha, o da olar. Control S. Bak görürsen Evet. senin videon aslında kvadrat formasında. Bəs deyirsən ki source niye kvadrat formasında düşmüyor? Çünkü Aha. her bir videonun bir şey, bayağıları mən sənə dedim yadıva yalır. Ha, Keyfiyyatda artılma keyfi. məsələsi. Aha. Burada şey avtomatik source'u ora koymakla sən deyirsən ki videomu dartma. Aydındır. Yani videom hansı formatta çekilibsə o formatta yani nəzarət elə uzunluğun artır, digər hündürlüğünde avtomatik Ona buna onu afto verebilirim. yazmasın. Avtoyu verə də bilərsən, verməyə də bilərsən. Sən neydi? İkisini avto versən, optionadısa onu verəcək. Amma bu birini versən, digərini avtomatik özü hesablayacaq. Aydındır. Başa Bunu düşə bildin? Mənim. Kontrol S elə. Görürsən, digərini özü avtomatik hesablayır. Əslində bu belə olmalıdır. Yani eğer sen onu lap uzun eləsən belə, avtomatik source onu digərin videonu dartmayacaq. Source özü-özünü nizamlayıb yerləşəcək onun ortasına. Aydındır. Siz məsələsini nətirirsiniz? Səmkə Yani elə bunu. uzunluğa, Aha, məsəl hansına uzunluğu nəzarət eləyirəm? hansına nəzarət edirsiniz? Mən Hansına adətən uzunluğa, hündürlüyə yox, uzunluğa, yəni vitsə nəzarət eləyirəm. veya Amma mitse bəli. kıymet verirsiniz, uzun şey heykel Hem hafta boyunca. Ha, bəli. Amma bu seçəcəyim alqoritminə görə də, məsələn oyun yazıramsa hündürlüyə nəzarət eləməliyəm, da avtomatik. Hətta bəzi oyunlarda hər ikisinə belə nəzarət eləyirəm. Bu şey JavaScript-də deyirəm ki, ekranın ölçüsünü hesabla, neçənin neçədirsə onu qoy. Yəni yerinə görə davranmaq lazımdır. Bəzən olur, elə hər ikisinə konkret qiymət verir. Aydındır. Bəli. Tamam. İndi keçək növbəti. Vici hündürlüyü verdi. Okey, indi keçək bunun ikinci məsələsinə. İkinci məsələsi nədir? Hər bir videonun, hər bir videonun nəyi olmalıdır? Hər bir videonun hündürlüyü, bir də videoların üzərində o navigator bar olur, play vur, nə bilim neçə faizi Aha, gedib, böyük, aha. kiçik. Bunu təyin etmək üçün gəlib videonun içərisinə controls deyilən bir dənə atribut var, onu təyin edirik. Bura. Ay, sağ olun. Controls. Ctrl-S. Okey. Ctrl-S. Aha. Görürsən. Geldi üzerine bu atribut. Sadece bir tane bu söz. Bir Kontrol. tane Yok. son bu söz. Bəli. Yani bak, bu böyle şey zaten atmırıq da eləmliyik. Yok. Heç ne ihtiyacı yoktu. O zaten Ctrl-S true demişti. Default değeri var her şeyin. Aha. Düzdür mü? True. Bak, Zaten o bir tane söz false. sorsun. Ben. Burada A'ya kontrol var. Onu O demek. ərazini kontrol eləmək üçün de o şey aidiyyatı yoxdur. Yəni CSS-a HTML aidiyyatı yoxdur. Aydındır. Control-S. Okey, növbəti. Bunu kontrol elədim, düzdür mü? İndi bir dən play-ə vur. Videomuz başlayır oynamağa, düzdür mü? Mən istəyirəm ki, videom avtomatik başlasın oynamağa. Bunun üçün nə edirəm? Auto play yazıram, auto play. Yine kabahtan. Bəli, fərq eləmir, sondan da yaza bilərsin. Ctrl-S. Bax, uje autoplay yazan kim uje avtomatik başladı oxumağa. Görürsən? Da Aha. məni gözləmədi, mən ona play eləyim, yoxsa yox. Aydındır. Bildim, bildim. İndi bir İndi bir de tane de. buyur. Ha, buyur, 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 buyur. buyur. Ya buyurun. İndi ikinci bunun atributu var. Autoplay, bax autoplay. Bunu bir dəfə oxudacaq, dayanacaq. Gətir hələ sonuna qoy kursoru, qoy videonun sonuna get. Videonun sonunda bir yerdə Yəni bir son 5 saniyəsinin azadına get. Autoplay nə edir? Yo yo, böyütmə. Bir dənə səhifəni refresh elə, səhifəni refresh elə. Səhifəni refresh elə. Okay. Sonunu apar kursoru sonlardan bir yerə qoy 2-3 saniyəsi qalmış hissiyə. Autoplay olmadı bu. Autoplay olmamışdı səhifə. Yok yok.
Neçə refresh elə hələ autoplay olmalıdır yaxın. Bəlkə də gördüm autoplay oldu. Düzdürmü? Yox, sən play vurmadın keç nəyi? Avtomatik başladı da, düzdürmü? Bəli, bəli. İndi ged indi sonuna, yəni o videonun sonuna doğru bir yerdən çək saxla, bəli. İndi qo dayansın özü üçün. Bir dənə əlifi videonun üzərində saxla, bitəndə bilək. Bitti, dayandı, düzdürmü? İndi gəlirsən oraya yazsan loop. Yenə videonun qabağı. Bəli, loop. Bu nə deməkdir loop? Dövr deməkdir, düzdürmü? Aha. Okey, Ctrl S. Loop'a heç nə dəyər verməsə bu infinitidir. Yenə də gəl sonuna. Sonlardan bir yerə, sonlardan bir yerə. Aha, qo dayansın özü üçün. Qo yesin özü üçün dayansın. Dayanan kimi avtomatik başlayır. Loop nə deməkdir? Yəni dövrü aha davam elətdir. Bu reklam videoları olur, bitir təzədən başlayır, bitir təzədən başlayır. Loop'un default dəyəri infinitidir, sonsuzdur. Amma loop 2 yazsan, 2 dəfə bu gedəcək, yekunlaşacaq. Loop'un nədir? Loop 2 bərabərdir. Bərabərdir. Bərabərdir mötərizənin içində. Dırnaqda. Dırnaqların içində. İndi mən sizə bir dənə söz soruşum. Bax, tutaq ki, eyni videonu kontrol elədim, attım bura. At. Düzdü. Bəli, kontrol S elə. Kontrol S elədim. Düzdü. Aha. Yox, səhv yerdən. Bildim, bildim. Mən də istəyirəm ki, Aha. Birinci video var ha. Ha. O qutaran kimi avtomatik 2-yə keçsin. Onun üçün JavaScript-ə ehtiyacım var. Onun üçün JavaScript-ə. Bəli. Yaxşı, bir dənəsini deyim. Bəli. Belə bir şey təklif etmək istəyirəm. Məncə də o olar. Yəni bilmirəm, olar yoxsa yox. Buyur. İstəyirəm ki, videonun üz hissəsi yoxdur. Hı-hı. Ora image əlavə edin. İndi deyəcəm indi ona. Elə bundan sonra gəlir. Bir dənə loop-u, bir dənə okey alım, gələcək o. İstəsən geri qaytar, 2-yə 2-si də qala bilər. Fərq yoxdur. Loop-u tuta bildin nədir? Loop-u qaytar yerinə. Bu 2 yazanda ora 2 dəfə avtomatikdir. Heç nə yazmasan infinitidir, sonsuzdur. Aydındır? Tamam. İndi autoplay-dən başqa bir də videomuz başlanğıcında səslə başlayır da, düzdürmü? Aha. İndi ora bir də muted yazsan, muted yazsam. Videomuz uje başlayanda uje səssiz başlayacaq. Yaz ora muted. Okay. Ctrl S. Videomuz başlayanda uje səssiz başladı. Görürsən? Orada bax indi səsin üstünə xətt çəkib hətta. Bəli, bəli. Hı-hı. Tamam. Okay, bura qədər problem yoxdur ki. Xeyr, xeyr. İndi keçirik indi videonun bəzən də olur ki, bəzən də olur ki, videonun üçüncü bir parametri olur. O nə parametridir? Deməli, videomuz mən istəyirəm ki, bir dənə refresh el, autoplay bir dənə dayandır. Autoplay bərabərdir false yaz, dırnaqda false. Autoplay bərabərdir dırnaqda false yaz. Görək elə işləyəcək mi? F A yox, F A L F A L S E C ilə yox S ilə. Ctrl S. Okay, götürmə də. Tamam onda sil. Bu deməli bu parametr əslində bunu test eləmək üçün istəyirdim ki, yəni true false ilə işləyir yoxsa yox, elə deyilmiş. Yəni yazmasan işləyir, yazmasan. Bir dənə söz sorsun. Tagin içində, bax tagin içində bu sözü şey almaq olar, komment almaq olar yoxsa yox? Yox, olmaz. Mümkün deyil. Sınırı, ha, bir dənə yoxla, yox, yox, niyə eləyirsən? Bir dəqiqə, tamam. Al, sən çünki düymə ilə elədin axı onu, düzdürmü? İndi sən indi onu əlinlə yaz özün. Rutin olaraq yaz. Çünki düymə ilə eləyəndə özü o sətri kod edir. Nida idi də? Nida, bəli. Nida bitişik. Nida, xət-xət. Olmalıdır əslində. Gedində o hardandırsa, harda bitirmək istəyən sonra. Xət-xət, böyük işarəsi. Okey, cala. Bir dənə refresh elə lə. Nəyi bağladı? A, kodu görər də bağladı. Aha. Ctrl S. Tutmadı. Dən Ctrl S elə. Ay, autoplay götürmədi. Yo, yo, olmur. Götürmədi. Tagin içərisində, yəni atributların yerini komment almaq olmamış. Tamam.
İndi kontrol autoplay'i götürdün, tamam, əla. İndi keçirik indi. Hər bir videonun, məsələn, YouTube-da zatda var ya, poster deyirlər də ona, aydın da poster olur. Bəli. Nə deyirsiniz? Yəni indi bax vur deyəcəm. Bir dənə ora poster yaz. Poster yaz onu. Poster? Bəli, poster. Okey. Aha. İndi poster olaraq vermək istədiyin şəklin nöqtə şəkli ünvanıdır. Hə, o posterdir, bəli. Ctrl S. Tamam. Bax sənin videonun şəkli burdadır. Görürsən? Bu nədir? Məsələn Instagramda filan verirlər və yaxud da YouTube-da zətdə şəkil başqadır, video başqadır. Allatmaq üçün eləyirlər. Bəli, bəli, bəli. Eyni şeydir. Aydındır? Tamam. İndi OGG var, OGG formatında olan video var. Görəl o yükləndisə onu da əlavə elə bura geçsin. Download elə. Okay, indi onu apar kopyala şey. Aha, qoy yüklənsin. Qoy yüklənsin. OGG formatı əslində video, audio formatına da bənzəyir, amma videoda video kimi də özünü apara bilər. Tamam, indi keçək növbəti mərhələyə. Bura qədər problem yoxdur ki. Xeyr, xeyr. İndi bax, video ilə ikinci dərsliyimiz, yəni ikinci dərsliyimiz, gəl belə bir şey eləyək. Heç OGG-yə ehtiyac yoxdur, OGG gedən hissəni bağla. Heç bu dəqiqə ehtiyacımız yoxdur. Bax, gəl source-ların yerini dəyiş, OGG-ni qaldır yuxarı, MP4-ü sal aşağı. Buramı. Okey. Source-ların yerini dəyişim. Yəni, hə, tamam, bu formada da olar əslində. Birin qaldır yuxarı, birin aşağı yaz. Alt yuxarı düyməsi aşağı, yuxarı aparmı? Yox. Oran səhvsin. Alt yuxarı düyməsi. Aparmadı. Kontrol et. Aha. Aparadı. Kontrol et. Bax, bir dənə. Gör, bir dənə indi play bas. Bax, bu görürsən normalda, indi şey bağlı deyəcəm. Bu normalda necə olmalıdır? Normalda OGG-ni tapıb oxumalıdır, düzdürmü? OGG-ni hal-hazırda tapa bilmədiyi üçün, yəni aça bilmədiyi üçün. Neyin ədiyi? MP4-ü açır. MP4-ü açır. Yəni, bunu izah eləmək istəyirdim. Yəni, bura 10 dənə, 15 dənə şey yazırıq. Biz niyə onu eləyirik? Eləyirik, zavallıdır. Yəni, hansını tapa bilsə, onu yükləyir. Aydın da. Hal-hazırda ən yaxşısı hansıdır? OGG yoxsa? Təbii, yox, onun özünə məxsus yeri var. MP4-ü sən Firefox-da aça bilməzsən. Firefox-un dəstəklədiyi tipdir. Mozilla-nın. Yox, MP4-ü Mozilla-da açarsan, üzr istəyirəm. Məsələn, köhnə variant tutaq ki, browserdir, Internet Explorer-dir. Orada MP4-ü açmayacaq da, məcbur ora OGG qoymalısan. Keyfiyyət olaraq da MP4 daha yaxşıdır. Aydındır. Və bütün müasir browserlər MP4-ü demək olar ki, dəstəkləyir. Amma şeydə, yəni digə istifadə edirik. İndi biz keçən səfər dediyi bazar hədəfləyirik. Vietnam bazarı, məsəl üçün. Təbii ki, Vietnamda indi belə baxanda o bizdən də çox inkişaf gedir. Belə baxanda, yəni yenə də də, məsəl üçün, Afrikada hər hansı bir dövlət, respublika. Bir şey deyim, Nokia'nın iş prinsipində var. Nokia nə edir? Kasıbların bazarını hədəfləyir, amma partladır da. İndi biz də ola bilsin, elə bir şey düzəldərik, o da kasıbların bazarını hədəfləyir adamlar. Amma biz yenə də qazanarıq da, o bizdən asılıdır da, yəni biznes strategiyasına və yaxud da qlobal bir hədəfləyirsən, bazar hədəfləyirsən. Aydın da. Ona görə, yəni adətən kino saytları filan qlobal olurlar. İndi ona görə sən neyinə məsələn, get və yaxud da klip, video klip qoymuşsan, video klip hər kəsə çatmalıdır da, düzdürmü, telefondan asılı olmayaraq. Ola bilər ki, elə adamın telefonunda MP4 dəstəkləməz, sən oraya avtomatik digər tipləri də qoymalısan ki, hər kəs oxuya bilsin onu. Aydın da. Tamam. Növbətinə baxaq. Bax, bir dənə kiçik bir ipucu deyirəm. Audio tagləri də eyni ilə video taginə bənziyir. Sadəcə dəyişəcək şey audio ilə videonun arasındakı fərq budur. Bir dənə adı audio deyil. Video deyil, audiodur. Bir də ki, görüntüsü yoxdur.
eyni xüsusiyyətlər var. İndi videonu al komentə, audionu özün əlavə elə görək elə. Bak, ipucu dedim də sənə. Bir dənə nədir? Deməli, görüntü yoxdur. Sadəcə video yerinə audio istifadə edirik. Aydın da. İndi yazın. Hala. Hala. Oradadır, narahat olma. İzlenir. Type. Ne? Audio. Ha, bəli. Audio. Tayfi verməsəydi avtomatik təyin eləyəcəyə. Onu bilirsən də. Prostu versək daha yaxşı. Biz onu versək daha məsləhət olur. Bəli. MP3, mən buna gedirəm. MP3 gedir, ha? Bəli. MP3 yazaq keçsin. Okey. Yenə də eyni şey bunun üçün də keçərlidir. Və source-da yenə də başqa var, 3G page, nə bilim, o videolarda var, YouTube-da. MP3 şey, köhnə aşağı səviyyə video tipləri var. Yox, orada background görünüş yoxdursa onun necə background-ı ola bilər? Aha. Amma hansı vermək olar da? Tələsmə, indi bir dənə deyəcəm. Bax, sorsa yenə də biz OGG faylı var. Təkcə video tipi deyil ya, həm də audio tipidir, onu deyim sənə. Aha. Aydındır? İndi bax, hər bir audio faylının birinci kontrolu əlavə eləyir. Controls əlavə elə, controls. Audio faylının özünə məxsus dəyərlərindən biri controls-dur. Okey, kontrol et. Sən audio faylın o da oradadır. Görürsən? Burada da audio faylın. İndi ona background color, color ver, görəli işləyəcək mi? Style, background color, red misal. Background color-da bilsən də haran color. Ora border radius veriblər deyə, qıraqlarında şey düşüb. İndi buna ölçü ver, width ver, hündürlük, height ver. Pikselin də yaz. CSS-də yazanda piksellər yazılır. Adi halda yazılsa yazılmır, amma CSS-də yazılanda yazılır. Tamam. Yok, indirli. Ver de bir şey ver ora. Ctrl S. Bu da senin audio faylı. Ama audio faylı özünü balanslaştırır. Yine de bayağı kimi videonun içerisinde source özünü necə aparırdı? Bu da onun kimi aparır. Aydındır. Ona göre ora auto yazmak daha məqsəd uyğundur. Hate. Yok. Bəli, bəli. Çünkü onsuz da almayacak o dəyəri. Aydındır. Bir dəqiqə tak tak bir dəyər ver, fərq eləməz. 100 piksel ver, tamam. Okey. Əslində bu 100-ün yarısı da elə başda hardasa 100-ün yarısına bərabərdir. Bəlkə hündürlük verməyəsən vəbşey. Bir dənə lon sil. Kontrol et. Tak. Verməsin özü götürəcək. Aydın da. 1600 ver, məsəl üçün. Aha, tamam. O da olar. Ya, elə o rəqəm də olardı, fərq eləməz. Yəni, rəqəm, rəqəm. Okey? Tamam. İndi keçək, indi. Control style verdi. Style sadəcə qıraqlarını düşür. Səbəbi nədir? Səbəbi ona görədir ki, qıraqlarda biz ona ölçülər veririk, də, düzdür mü? İndi biz bunu border verə bilərik. Border hələ tezdir də verə bilərik, bəli, amma border işləməyəcək bunda. Sən hansı border deyirsən, style içərisindən border verə bilərsən, belə verə bilməz. Yəni yan xəttləri qoyurdu, deyim, məsələn. Yaz hələ, yaz hələ. Border rəng gəldi. Border, hə, birinci olmalıdır, deməli piksel. Neçə piksel? 3 piksel. 3 piksel. O CSS-dir də ona görə. Rəngi. Enter vur, boşluq vur, space vur, spacing. Yaz ora, red. O bir dənə də boşluq vur, solid. Bir dənə də boşluq, solid.
Okay, Ctrl S. Görürsən, bax budur border. CSS solid on tipidir, qatı tipli. Amma məsələn ora tutaq ki də nöqtə nöqtə tray də verə bilərsiniz border olaraq. Aydındır? İndi onun növbəsi CSS dərslərimizdə onu deyəcək, narahat olma. Okay. Borderi silirsən hələlik. Yəni bu dəqiqə üçün o bizə vacib deyil. Zaten o CSS mövzusudur deyə qarışdıraraq. Tamam. Audio tag-i də budur. Yenə də audio tag-inin avtomatiki var, autoplay-i var. Audio tag-in posteri ola bilər. Olar. Yox. Audio tag-in necə posteri ola bilər ki? Yox. Çünki audio video tag-ində görüntü yerinə poster qoyulur da. Hər şəkil idi amma. Bəli. Audio tag-ində posteri ola bilməz də məntiqlə. Düzdürmü? Tamam. Bir dənə açaq bir dənə bir qazı görək. Orada audio tag-inə nə verir? Orada divin içərisinə qoyurlar. Hə, elə. Tamam, aç, aç. Okay. Orada dinləni vurmalısan da, dinləni. Düzdürmü? Desiş burada iş yoxdur. Bu divlə yığıblar bunu. Bunu divlə yığıblar. O da hə, audio tag-i sadəcə boşdur. Gəl belə elə, elə onda belə elə. Sən də tapşırığından biri olsun, elə bir qazın bu da bu görünüşü. Bir qazın bu görünüşünü yığacaq. Amma dinlə düyməni filan qoyarsan, amma dinləni vuranda, dinləni vuranda yeni səhifədə audio tag-ini açarsan. Burada çünki HTML, təkcə biz HTML bilirik axı, aydındır. Tamam. Aşağıdan çıxarda bilməyəsən. Buradan burada, yəni buradan burada. Yox, bir dəqiqə. Bir dəqiqə deyəcəm. Bir dəqiqə çəkirəm, çəkirəm, tələsmə. Tamam. Şey, video açıqdır. Bəli, bəli. Hə, video açıqdır. Deməli, sən orada, sən orada. Orada bir dənə... Şey elə istəyirə bunun üstündə çəkinirlər. Bunun üstündə çəkməyə mənə görüm icazə verəcək. Annotation. Hə, tamam. Bax, buranı yığacaqsın. Şey eləyim mənə. Görürsən? Bu göndərim. Aha. Görmürsən sən indi bunu? Gördüm, gördüm, gördüm. Qırmızı xətlə çəkdim ha. Bu hissəni yığarsan elə bax bu açıq qalar. Açıq qalmaz. Bax buranı silərsən burdan. Bax buranı silərsən. Bir də səhifəni refresh elə. Taktis. Aha. Bir dəqiqə. Bax bunu verənçilik bax buranı elə. Bax tünlükdə bax bu like-lar da daxil olmaqla. Görsən bir hələ kisin çəkdiniz. Aha, aha. İndi görsən de. İndi görsən de bəli. Bax bu dörd bıçaq formada çəkərsən, dinliyə klik eləyəndə yeni aha. Səhifədə audio tag-in açar. Aydın da. Dinliyə, aha, başa düşdüm. Okay. Tamam. Yuxarıları zaltları yığın. Yox, ehtiyac yoxdur. Bu gün sizin ehtiyac yoxdur. Çünki çox əziyyət çəkərsən, vaxtın gedəcək ona. Ehtiyac yoxdur bu günlərə. CSS-dən amma narahat olma. Bu kimi tapşırıqlarımız çox olacaq. Mənim hələ ki səndən istədiyim audio üçün budur. Amma bura bir qaz yazmazsan da, bura bir dənə poster qoyarsan. Videonun audio faylın posterini. Belə də ola bilər. Musiqi, yəni buradakı da ola bilər. Musiqi faylı da ola bilər. Da hər hansı bir musiqi faylıdır. Yəni imin nə olması vacib deyil. Okay? Bəli. Tamam. Bunu bağlayım. Bir dəqiqə. Annotation. Tamam. Bunu belə seçəyik. Bunu da buradan bağlayaq. İndi davam elə. Audio tag-in görək başqa nəyi var. Keç ora. Audio tag-inin yenə də autoplay-i var. Yaz ora autoplay. İndi bax bir dənə. Burada indi səbəblən kiçik bir sir deyəcəm. Hələ ki davam eləyə. Audio play-in yenidə, audio-nun yenidə loop-u var. O, loop-u da var. Bəli. İndi mən sənin CV-və bir dənə bir şey əlavə eləməyi istəyəcəm. Kontrolu da var audio. Kontrolu yazmışıq. Mute-i də var audio tag-inin. Belə mute-i də qoyaq elə orada qalsın. Tamam. İndi bir dənə kiçik bir sir deyim sənə. Buyurun. Audio tag-in sil. Bəli, yox, silmə. Elə bir oradan bir dənə mute-di, yox, bax mute-di. Mute-di bir dənə sil. Kontrolu sil. Kontrolu bir dənə kontrolu sil. Refresh elə səhifəni. Bax, heç nə yoxdur amma işləyir. Düzdürmü? Bu nədir? Bu əslində yox, çox çox mükəmməl bir şeydir. İndi qaytar geriyə, qaytar geriyə onu silə. Ya Ctrl Z ilə qaytaracaq. Aman. Mute-də də qaytar geri.
Qəşəkdir amma mahnı sədalara. Mute edə də qaytaracağıq. Deyəcəm bunu yox biz nədən istifadə edirik? Saytlara girəndə indi bilmirəm şeydə rusların bir dənə əvvəl bir dənə bir saytı var idi. Mail.ru-dan mənə gəlirdi. Saytın içərisini açırdım. Başlayır zdrasti. Nam my name is nam Vadim Ozberov. Başlayır özü üçün dəyişirdi. Mən də əsəb olurdum ki bu saytı açıram adam özü haqqında məlumat yazıb. Mən falan kəs, falan kəs, bu işi görmüşəm, bu saytı görmüşəm. Bildiyin sayt haqqında məlumat verir, amma qıraqda heç yerdə nə şey var, heç nə yoxdur da, yəni qıraqda. Bildiyin bir reklam eləyirdi də, yəni. Vurur sayta girirsən, bunu sən harada istifadə eləyə bilərsən, bunu birinci istifadə, iqra yazırsan, tutaq ki, iqrada arxa fonda musiqi gedir də, düzdür mü? Aha. Onu bu formada qoyursan, kontrolu göstərmirsən. Bu birinci üsul. İkinci üsul. Sən heç indiyə qədər iqralarda görübsən, hara, hər hansı bir yerdə kontrol var görürsənsin, yox. Musiqi arxa fonda oxuyur, kontrol görürsən bir, düzdür mü? Bəli, bəli. İkinci üsul nədir? İkinci üsulumuz bundan, bunun üçündür ki, məsəl üçün, sayta girirsən, başlayır, xoş gördük, mən, məsəl üçün, Əliyev əvəz, plan işi görürəm, mən web developerəm, CV-m budur, CV-vi bildiyin, oxuya bilərsən, yəni kimsə tənbəllik eləyə bilər də CV-vi oxumaq üçün, düzdür mü? Özün haqqında bir məlumat yazıbsan, düzdür. CV-vi oxuyarsan, adam gələn kimi CV-vi ona başlayarsan, özün təqdim eləmək. Bu daha yaxşı olar. Məsələn, səsivi bir dənə mikrofonla yazarsan, mən filan kəs, filan kəs, filan yerdə oxumuşam, filan yerdə tədbirlərdə, həm o CV açmışdın ha. CV-vin arxa formasını özün haqqında məlumat qoya bilərsən. Özü, gələn adam həm sən CV-vi oxuyar. WhatsApp-da, məsəl üçün, qardaşımın dən səsini nəsə qatırın? Həfsi, at səsi, qardaşıma səsini. Neyinsən qardaşıma? Özündən özvə də ata bilirsən də səsini məsələ. İşin sirrindəyim. Bir dəqiq, indi səhəli şey deyək. Keçən səfərki kodlar yadındadır. Mən keçən səfər səhət kodlar yazmışdım. O kodlardan gaming. Birini aç. Gaming? Yox, game yox. Şey, sənlə burada keçən səfər işləyirdi ya, keçən dərslikdə. Onlardan birini aç. Mən sənə orada WhatsApp linki atmışdım. Yadıva yalır. Yəni, baxım, geç. WhatsApp linki. Qalx yuxarıda bir yerlərə. Bu da WhatsApp-ın əslində bir açığıdır. Yəni, o açıqdan istifadə eləyəcək biz indi. Güzün internetimiz var, gələcək. Neybi yoxdur, olan şeydir. WhatsApp linkini atmışam mən sənə yuxarıda. Deyək. Deyil, o daha o. Oradan, birinə, o da api.whatsapp var, api.whatsapp. Ona klik elə, yuxarıda. Deyil, bu da ölü. Ha, ona klik elə ona. Klik elədin. Klik eləməsən də olar, onu kopyala bir dənə, onu kopyala. Yox, mən şey deyən kim buna var, salam nə yazır? Ora yazır da, çünki nəyə görə, ora klik eləyində o WhatsApp-a gəlməlidir. WhatsApp-a gələn kimi avtomatik ora salam yazır, o normaldır. Linki kopyala. Ctrl-C. Gətir at editora. Bura? Bən. İndi orada fan yeri var, telefon nömrəsi yeri. Oradan axırıncı dırnağı sil. Nömrə yerində öz nömrəvi yaz. Bura? Bən. Fransinin nömrəyi. Bəli, o nömrə yerini sil, öz nömrəvi yaz. 538, 23, 11. İndi orada nömrən 55-in də yazdın da, düzdür mü? Bəli, bəli. Sondakı dırnağı sil. Bunu kontrol S ilə at mənə. H-nı da götür. Tam H-nı da et. Kontrol S ilə at mənə. İndi gid indi WhatsApp-ın özünə, WhatsApp applikasiyasına, o linka klik edə. Burada WhatsApp applikasiyası, yox, telefonda. O linka klik edə, mesajı göndər. Hoppa, özümə gəldi ki. Mesaj özündən özvə yazdın. Okay. Bundan sonra bütün qardaşıva atmaq yerinə elə özündən özvə mesaj atarsın. İndi bunu necə eləyəcəm? İndən sonra da saatə girib. Elə bir boy bir yerdən özvə ata bilərsən də mesajı. Ona elə dokumentasiya, notepad++ əvəzində, yəni nəsə not almaq istəyirəm. Mən bunu nə üçün istifadə edirəm?
Məsəl üçün, hər hansı bir adamla yolda gedirəm, özümə tas qoymalıyam da, birdən nə isə ağlıma gelir ki, bunu belə eləyə bilərəm, düzdürmü? Açıram elə səsi, özümə bir dənə səs atıram ki, filan layihədə filan işi görmək lazımdır. Elə bir özümə bir növ yaddaş qurmuşam da onunla. İndi onu artıq Telegramda eləyirəm, düzdür. Amma WhatsApp-la da bir vaxtlar onu WhatsApp-la eləyirdim. Özümdən özümə mesaj yazırdım da, aydın da. Bu kadar. Belə. Yani heç qardaşıva atmağa ehtiyac yoxdur. Nəyə görə? Çünki offline olanda qardaşıva mesaj getməyəcək, amma özün offline olanda özündən özünə gedəcək. Belə. İndi keçək, audio mute edib filanını da yazdıq mı? Mesela özünə burada səs atarsan, aparıb qoyarsan CV-nin arxasına, o səni təqdim edir. Və yaxud da ingiliscədə təqdim edersen, rusçada təqdim edersen, aydındır. Aha, bildim. Belə. Çünki insanlar CV-ni oxumaqda bəzən tənbəllik çəkir. Bilin. Oca orada səsləndirmə, hətta gələcəkdə JavaScript-dən bir dənə səsləndirmə düyməsi qoyaraq ora. Düyməyə klik eləyəndə oxuyar sənin video, sənin o səs yazın. Aydın da. Mən bu saat indi şey eləyə bilərəm. Onsuz mən istəyirəm, o CV-ni var, mən o CV-yə bir hoqqa verəcəm. Yəni, o Word-də yazan şey, adı kimdə CV tool dedin, dedik ki, görəsən, bunu nədə yazıb, hansı Word-də yazıb bu. Səhədə, yəni. Bir dənə də sayt alıb, saytı yerləşdirirsən, laf alı olacaq. İndi ondan gələcəkdə eləyərik. Çünki hər bir web proqramısının saytının olması yaxşıdır. Düzdür, məndə də yoxdur. Mən öz web, özümün təqdim etdiyim sayt şeydir. Göstərmişdim, bilmirəm yoxsa yox. Məndə... Nə idi? Yox, bir dəqiqə. Nə vaxt ölür? Mən GitHub-a qoymuşam. Bir dəqiqə. Məndə məsələn, mənim şeyim, Ctrl-C, məsələn, atıram sənə, gələmək. Öz düzəltdiyim sayt, özüm üçün düzəltdiyim bir sayt, yəni çox gülməli bir vəziyyətdədir. Amma web proqramlaşdırmadan dərs deyirəm. Məsələ o da o qədər tənbəllik eləmişəm, özüm üçün nəsə eləməyə. Yəni, özüm haqqında CV saytı qurmamışam əli indiyə qədər. Ümumiyyətlə, CV-niz var sizin? Hə, CV-im var, göndərirəm. Biraz gül, biraz. Göndərirəm o linka bax. Mən və o CV ilə də məsələ odur ki, işə qəbul olur. Çox bərbat bir CV-dir, fərqindəyəm. Amma məsələ odur ki, əsas CV başqa cür olur da. Yəni, məsəl üçün, bax. Mən o CV nümunəsi göndərim. CV nümunəsi gəlir. Normalda web developerin CV-si belə olmalıdır. Bunu bizim uşaq edəyik. Düzdür, o front developerdir, amma yəni, əsas CV belə olmalıdır da. Yəni, developer CV-si belə olmalıdır, bax. Gör, adam neyini yiyib? CV-sidir bu bunu. Bəli. Yavaş-yavaş düş aşağı. Yəni, bildiyin, öz təqdimat yazıbdır öz haqqında. CV nədir? Səni təqdim edəyən, düzdür mü? O da özünü təqdim edib orada. About me. Görürsən? CV-ni download eləmə vuranda, CV-ni yükləyəcək. Bu nədir? Bu adam yəni bunların hansını bilir. Hə, bən. ASN, CSS, SAS. Bən. Bootstrap, JSON, Redux. Amma Node.js adı yoxdur. Yox, çünki front developer deyək. Bu da təzədə gəncdir. Yəni bu il hələ qutarmayıb universiteti. Məsələ o deyil. Məsələ odur ki, adam yəni işləyir üzərində. Bu adam haqqında bəs məlumatdır, amma. Gec aşağıya. Hər doxuyub neyini, bəzi insanlar heç o məlumatları vermir. Bəli, LinkedIn və GitHub hesabında zaten onun haqqında məlumat verilib. About me-yə vuranda gedir də aşağı. Hər doxuyub neyini, onu deyirsən sən. Orada olmalıdır, education bölməsi filan məncə olmalıdır. Yoxdursa da ki... Technical skills deyil, burada farklı düzəldir. Bu fərqli düzəldir. Nə qədər çox fərqli olsan, o qədər yaxşı. Deyil, education. Deyirsən? İBA texnik... İBA nədir? İBA Beynəlxalq Bankın şeydir, bir kursudur da. Onu qutarıb. Ora kursa gedib. Kursa gedib. Lafimus. Lafimus, nəsə eşitmiş əmək? Bizimdir, da? Lafimus, şey, hə? Bizimdir. Bu bizdə işləyir, da? Bizdə bir yolun mobile aplikasiyasının dizaynı bu eləyik. Mobile. Bu işə. Gənc uşaqdır, amma üzərində işləyəndir və həqiqətən belə deyək də, bəyənirəm işlərini. Böyük texnologiyada bilmir, görürsən, yəni o wow-ya deyiləcək qədər texnologiya bilmir. Amma məsələ odur ki, adam o qədər məşq edib üzərində.
Sadece HTML, CSS, JavaScript ile bu ne deyir? Bu ancaq mobil developer'dir. Mobile, ancaq... Yok, bu ancaq front developer'dir ve mobile işleyebilir. Yani ben sana deyirəm, bir şey öğrendikten sonra o alternatif. Mobile developer aslında React Native'dan yok da. Mobile developer Kotlin, Swift, Objective-C, Java ile işlemeli. Ama bu cross platformlu mobile'dir. Yani front developer'dir. Prosto front bilgileri sayesinde mobile müayyen bir yere kadar işledebilir. İzah edebildim. Ve normal developer CV'si böyle olmalıdır. Mesela mende CV çok berbatdır da. Yaxdı bizde başka bir uşağın CV'si var. O da yaxşı CV'dir. Sizde ama yok yoxdur da. Mende çok tembelim. Hatta bunun üstünde mende bizim bir müəllim var. O danlayırdı. Çok danlayır ki bu kadar iş görürsən ama götürüp şey yazırsın. Yani çok berbat bir CV atırsan da. Gördüyümüz işler haradadır? Gördüyüm işler. Bu hərbi xidmətdən gələndə düzeltdiyimdir bu mənim. 2019'da. Gördüyüm işler aşağıda olmalıdır. Belki de var, belki yoxdur. Bunu Word'da düzeltmişim. Bunu şeydə düzeltmişim. O proyekt, bir dənə proyekt atmışam ora. Ama indi sonda bir bitirəcəm. Bir ora sertifikatlar yoxdur məsəl üçün orada. Tədbirlər var, onların çoxusu yoxdur. İndi bir dənə... Başım ayılsın görüm, şey eləyəcəm, bir dənə qəşəy bir CV, CV deyəndə CV template hazırlamaq istəyirəm ki, heç olmasa bir məlumatlar olsun. Bu sadəcə Word-də yığılıb, export eləmişəm HTML-ə, atmışam bura, qalıb burada. Məsələn, bax, bu da biz, mən qrup yoldaşımdır, hal-hazırda şeydə işləyir, əmlak komitəsində. Keçən səfər dediyim bir tema var idi, həmən o temanı bu iş haqqında olmuşdu. Hə. Məsələ, o da biz böyütsən, daha yaxşı çıxırıb. Sayfan böyük. Hoppa. Okey. Bu onun CV'sidir. Bəli, bu da onun CV'sidir. Bunlara deyilir əslində landing page-də. Prosto CV deyil. Burada fikir versin. Buna fikir versin. Refresh elə. Ha, o nəsə postun ünvanı düzgün gəlməyib də. Ha, o şəkilin ünvanında problem var. Hə. Deməli arada İlham da səhv edə bilər. Hər kəs səhv edə bilər. Səhv edə bilməyən bu dəqiqə axtarsan, get bir dənə YouTube-a gir. F12-ni ver, gör YouTube-da nə qədər saatlər var. Adam YouTube səhv eləsə, biz niyə səhv eləməyək ki? İndi Ctrl-Shift-N-L, F12-ni ver orada. Seriyanı göstər, inspect elə, gör elə arxada. Konsolları maşallah. Aha, gəl. Elə bildim tərtəmizdir, amma görsən, doludur səhvlər. Bəs bu səhvlərlə necə bura bunlara şey eləyə bilir? Yəni, production-a çıxardırlar, gedir də. Belə deyə, hər kəs ideal deyil. Və idealın arxası, yadında saxla, proqramlaşdırmada bir dənə açar söz var. Mükəmməl, mükəmməl, yaxşının düşmənidir. Nəysə mükəmməl eləməyə çalışsan, heç nə eləyə bilməsən. Yəni, yaxşı var, bir də mükəmməl var. Mən mükəmməliyyətçi tipəm. Mən bir layihəni 6 ay yığıram, amma mənim üstümə digərləri 2 dənə layihə yığır. Çünki o qədər xırdalığına gedirəm, vaxt itirirəm onu. Çünki sizdə konsolda səhv çıxmır. Məsələ odur ki, amma o da mənə vaxt etkisi verir. Amma mən Alaşop, Alaşopu siz yığmışsınız. Alaşopu yox, başqa. Bizim uşaqlar yığmışsınız. Mən məsələn Alaşopa baxıram, Alaşopda elə konsolda baxdım, şey, səhv zad yox, error zad deyirəm. Alaşopu bax hələ bir dənə, mən heç baxmamışam. Alaşopda görünməyən errorlar var da, məsələ odur. Ola bilər, amma Alaşopda görünməyən. Yani. Görünməyən errorlar var. Yəni, mənə bir siz də maraqlıdır. Yəni, burada işləyən adamlar, YouTube-da işləyən adamlar. Ya ağıllı insanlardır. Yani təbii ki ağıllı insanlardır. Bəzən nəsə göz ardı eləmək. Nəsə göz ardı eləyirsən bəzən. Məsələ yani, odur. Yəni elə belə işləyir, yoxsa yox, elə belə yox, belə deyək də. Roadmap deyilən bir şey var da, proyekt bir yerdə bitməlidir. Oradakı bəzi şeylər, bəzi şeylər, hə məsələn, orada bəzi şeylər görsən client-ı blok edib, nə edib, nə qarıb. Yəni onların bəziləri ola bilsin sən Amerikadakı hər hansı bir Mac cihazından bunu açsan problem olmaz. Yəni adamlar o qədər yüksək bazarı hədəfləyirlər ki, bizim o kiçik kasıb bazarında çıxacaq errorları görə bilmirlər. Ya bu errora siz nəyə görə mənə qaranlıqdır? Deyir, bir dənə error gəldi ki. Mən siz qaranlıq qalanlar. Yəni, keçən səfər yadızladı, mən ən birinci səfər C-Sharp'da errorlar eləmişdim. JavaScript, orada oca gəl bir dənə də kiçik açıqlama verim. Proqramlaşdırma dilləri iki cür olur. Kompilyasiya olunan proqramlaşdırma dilləri, interpretasiya olunan proqramlaşdırma dilləri.
Kompilyasiya olunan proqramlaşdırma dilləri bütün errorları çözdükdən sonra, yəni bütün kodu başdan axıra kompilyasiya elədikdən sonra sənə bir dənə exe faylı verir, onu oxudursan, işə salırsan. İnterpretasiya olunan proqramlaşdırma dilləri isə sadəcə işləyir, error olan yerləri də saxlayır. Aydındır? Arasında cavab, yani. Bəli. Yəni hara düzdür, sonra işləyir, error olan yerlərdə qalır. Ha, JavaScript interpretasiya olunan proqramlaşdırma dili olduğuna görə error çıxsa belə digər yerlər işləyir, error olan yerlər qalır. Aydındır? Bəli. Yəni bu ona görə indi YouTube-da bu kimi error çıxsa da YouTube onu yəni normal digərləri işləməyə davam edir. Sadəcə müəyyən bir funksiyalar var ki, onlar işləmir. Bəli. Amma nə yaxşı onlar şey edirlər belə çıxmasın. O indi bəlkə də zamanla düzəldəcək. Bəlkə də heç onların vecinə deyil ki, Azərbaycanda hər hansı sənə məsələn bizdə layihə yığanda bəzən mən deyirəm ki, o qədər mükəmməlliyə çəkərsən, deyirəm tutaq ki, adam girib Vietnamdan Internet Explorer ilə bizim saytı açıb deyirəm, Vietnamlı mənim vecimədir, sən hədəflə böyük bazarı. Yəni onu deyirik baş bağıratma, doğru qədər. Başa düşdün? Yəni biz o belə deyək də bu dəqiqə onun üçün maraqlı deyilik. Daha Azərbaycanda kiminsə kanalında error çıxacaq, mən onun nəyinisə tuta bilməyəcəm. O error rezidə bir nəsədir də, belə deyək də hansısa bir funksiya işləmir də ona görə. Bunlar yəni 10 milyon yox, bunlar yəni yəni heç nədir də, bəli. Heç nədir. Düzdür. Yəni Azərbaycanda o funksiyanın işləyib işləməməsi onlar üçün önəmli deyil. Heç bəlkə də o tam önəmsiz bir funksiyadır. Yəni, amma faktorda konsolda error var məsələsi var. Ha, onu da adamlar çözə bilməzmi? Bəli, çözə bilər. Amma çözmək istəmirlər. Ya da ki, çözməyə vaxt sərf eləmək istəmirlər. Bəzən olur, xırda bir error olur. Onun çözülməsi çox uzun prosedur olur. Belə. Audio tagləri haqqında da bu qədər. Əslində, audio tagləri videonun yenidə işlədiyi kimi kontrolu var, muted var, autoplay var və yenə də burada da variant gəlmə üsulundan istifadə edirik. Keç indi ora. Keç, şey, tagə, indi gəl. Belə bir şey. Bir dənə YouTube-dan kanal şey aç. YouTube-dan bir dənə video aç. Bir dənə video? Libay bir videonu var açsınız. Deməli, audio ilə bağlı olan dərsini şey başa düşdün də, düzdür mü? İndi bunu saxla, bunu saxla. İndi belə bir şey elə. Buradan da yığacağın şey, biraz bunu mobile ilə keçə. Bab belə bir şey. Sən yazdın bunu. Hə, tamam. Mənim yazmam. Hə, bu bayaqçı da bəncə də. Clear, tamam. İndi bax. Buradan da yığacağım videolarla bağlı məlumat da var, belə olacaq. Bax, buranı görürsən. Hələ ki. Ha, görmürsən? Aha, indi gəldi. Biz at aşağı düşün. Aha, evet. Bir dəqiqə, bir dəqiqə belə yox. Bir dəqiqə səhv edəndim. Video ilə bağlı mənə lazımdır ki, YouTube-un bir şeyini yığa, amma bu formada yox da. Bunu qısa vuraq. Bunu buradan mobile keçək. Inspect elə səhifəni. Mobil versiya qoyur. Orada mobile versiya var. Ona qoy. Mobil. Aha. Telefon işarəsi var. Ona qoy. Okey. Telefona qoydun. Tamam. O responsiv sözü yazılıb. Oradan iPhone 12 filan bir şey təyin elə. Ara yazılıb responsiv. O da yuxarıya. Biraz yet yuxarı. O 420 filan. Hə, oralarda responsiv sözü yazılıb. Görürsən? Laf yuxarı. Ox işarəsini. Orada iPhone filan seç. Bir cihaz seç. Liboy bir cihaz seç. Tamam. İndi bax. Görə bilirsən mi ekranı? Bəli, bəli. İndi bir dənə mənə icazə ver. Bax. Bu ortadakı bab buradakı hissə var. Tak, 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 tak. Bax. Video olaraq, video olaraq. Buranı gördün bax bu hissə. Aha. Bax. Bu hissəni yığmaq lazım. Bax bu dörd bucaq düyməyi yenə burada olacaq. Görə bilirsən? Dörd bucaq düymə, bəli. Bu YouTube-un loqosu burada olacaq. Bu ortadakı yazıya ehtiyacım yoxdur bax buna. Aydındır? Amma bax bu üç dənə ikonka var.
Bunlar olacaq. Okey. Yani 4 dənə ikonka. 4 dənə, 4 dənə. 4 dənə ikonka. Aha. Bu, ikonka. Bu. Bu ikonkalar olacaq. Amma bu ortadakı olmayacaq. Aydın da. Tamam. Tamam. Burada bir dənə video olacaq. Video olacaq. Videonun üstündə kontrol olacaq. Aydın da. Deməli bu burada olacaq da bu. Bu maşınlar olan yer var ha. Yo yo, maşınlar olan yerlərin işimiz yoxdur. Bax bu video var ha, bu hissə. Bu video yerində olacaq. Aydın da. Ha, bu video olacaq. Bəli, videonun kontrolu da yerində olacaq. Bu video olmasın, başqa bir video olsun. Aha, fərqi yox. Bir dənə kontrol barı olacaq videonun üzərində. Videonun posteri də olacaq. Aydın da. Aha. Və aşağısında videonun adı yazılsın. Okay. Belə də beləncinə də bu. İmin, bəli, burdakı kimi videonun adı yazılsın. Və burada bir dənə də aşağıda da başqa-başqa videoların elə bir şeyləri olsun da təqdimat var. Təqdimatları. Bəli. Burada kiçik-kiçik videolar olsun, kiçik-kiçik videolar. Amma adları qabağında yazılsın da, bax, elə bu formada. Prosto bax, bir dənə belə bir şey. Görürsən? Burada videonun öz kiçik formatı, burada bir dənə videonun adı, aşağıda da videonun müəllifi tutaq ki. 3 dənə video qoysan, 2 dənə video qoysan, okey. Başa düşdü. Bir dənə söz deyə bilərəm. Bir dənə də qoyaq. Və buyur. İpucu kimi belə. Table-ı yığıram onu. Təbii ki, hələ ki table-da. Çünki div yoxdur yaxı. Adı div yox, çünki adlarını, qabaqlarındakı adlarını görürəm. Bəli, table-da yığırıq. Və aşağıda da ən sonda yenə də bax bu yazılar olur. Bax burada bir dənə yazı olur. Yəni buraya. Aha, aha. Yazı olur. Yenə də bunun aşağısında da bu ikonkalar olacaq amma. Əlavə. Və bu görünüşü table-dan yığıb ikonkaları qoymaq lazımdır. Okay? Tamam. Sadəcə bu gördüyümüzsə, heç aşağıya ehtiyac yoxdur. Yəni bildiyimiz bu YouTube-un bu formasını yığmaq lazımdır. Aşağıda video önərilərini qoymaq lazımdır. Video önərilərini qoymaq lazımdır. Və videonun üzərinə də klik eləyəndə işləməsi lazımdır. Bu video ilə bağlı olan tapşırığımız, audio ilə də bağlı olan tapşırığımız yenə də bir qazın olan tapşırığıdır, düzdürmü? Bir də biz bundan qabaq nə keçmişdik? Məplər. Məplərlə də gəl kiçik bir dənə bir şey deyək. Tamam. Deməli, belə bir şey eləyəcəm məplərlə. Məplərlə əslində oyun deyəcəkdim düzəldə, amma hal-hazırda biz oyun JavaScript-i bilmədiyimiz üçün oyunlarımız yoxdur. Gökəzin əvvəl demişdiniz ki, demişdin sənə ev tapışıq verəcəm. Bu şəkil o, bu şəkil arasındakı fərqi tap. Hə, hə, bax, ok. İndi keçək bir dənə, sən bunu görünüşü keç, bir dənə, keç bir dənə şəkil aç. Məsələn, YouTube-dan hərə, şeydən, Google-dan. Liboy bir Google-dan şəkil aç. Prosto gəlş burada 2 dənə şəkil tapaq. Fərzi gəl elə eləyək də, gəl elə burada çəkəcəm. Tələsmə bir dənə, narahat olma, bir dəqiqəm. Bir dənə şəkil aç. 3 dənə şəkil götürərsən, fərqi yoxdur. 3 dənə Liboy bir şəkili götürərsən. Aha. Mənə lazımdır düzəldəcəyimiz şeydir. Yaxud da bir qob dənə yazım görmək yoxsa şəkillər. Fərqi tap. Arasındakı fərqi arasındakı fərqi şəkillər. Aha, tap tap tap. Görürsüz? Ha, görürəm. Bunun birini böyük. 3 leveldən ibarət yazarıq. 3 leveldən ibarət. Prosta hər şəkilin üzərində bir dənə şey olur. Nə oldu? Ha, tamam, ki açılsın. Hər şəkilin üzərində bir dənə fərq olsun. Da çox fərq olmasın da bir dənə fərq olsun. Bax, tutaq ki, elə burada 3 dənə şəkil var da, düzdürmü? Buradan 3 dənə şəkil, ya 5 dənə şəkil kopyalayarsan. Birinci bir dənə belə bir şey. İndi mən səndən ağ lövhəni düzəltməliyəm. Ağ lövhəni paylaşmalıyam mən səndən. Aha. Ağ lövhəni paylaşım. Məbdə var ki, belə bir şey. İndi o şey sənli idi. Yəni o məbdə var yoxsa yox, istifadə eləyərək tap. Bax, oyun düzəldəcəksən, amma bu ayrıca proyektdir. Video ilə audio okeydir, onu düzəldəcəksən. Evet, onlar heç, məncə onlar ikisi bir dənə bir günü alacaq sənin. Növbəti gündə basən, bax, birinci səhifən, bax, belə bir səhifən olacaq. Bax, birinci səhifən. Belə bir səhifə olacaq. Burada bir dənə logo olacaq. Aydın da. Bu map üçündür, bu map üçün deyirsiniz da. Bəli, map üçün verirəm. Burada bir dənə logo olacaq, oyun logosu, fərqi yoxdur. Burada yazılacaq ki, müəllif, məsələn, sənin öz adını və adını soyadını yazarsan. Bura bir dənə play düyməsi vurarsan. Play düyməsi, burada oyunun loqosunu qoyarsan, istədiyin bir loqonu qoyarsan, oyun loqosudur.
Mən bu səhifəni açacağam. Play düyməsinə vuran kimi mənə bax ekranda belə bir şey açılacaq. Bir dənə bura şəkil qoyacaq. Bir dənə də bura şəkil qoyacaq. Eynisini qoyacaq bu şəkilin. Sadəcə bu şəkillə bu şəkil arasında bir dənə fərq olacaq. Tutaq ki, burada bir dənə fərq var, baba burada. Düzdürmü? Mən bu fərqə klik eləyəndə ikinci pəncərəni açacaq. Yenə də orada ikinci şəkil. Yenə də eyni şəkil, prosto biri digərindən fərqli olacaq. Fərqli olan yerə klik eləyəndə, aydındır. Yenə də üçüncü, 5 level bu prinsip keçdikdən sonra, bax 5 level beş bu level. Prinsip keçdikdən sonra, mənə bir dənə ekran açılacaq. Yazılacaq ki, təbriklər, qazandınız, 5 xal qazandınız. Və ana səhifəyə dön. Burada da olacaq ana səhifə. Mən bura dönəndə təzədən ana səhifəyə dönü vuranda qayıtmalıyam. Əlim, siz başladınız. Sonra deyirsiniz ki, Cavit, vaxtında yat ki, düzəlsin. Problem deyil, eləyəcəm. Yəni, mən həqiqətən xoşlanım. Evi yoxdur, dördüncü günə çatmasam, bazar gününə dərs salarım. Dördüncü gün eləməyək, onda bazar gününə salarım. Bazar günü səhərə zada salarım. Olar, bazar gününə salarım. Nə qədər çox çətinləşdirsiniz, mənim üçün lap həzləyib. Siz nəyə görə deyirəm? Burada yəni, məsələn, eləyirəm elə. Qardaşımı çağıram ki, bax, nətər düzətləşəm, əladır. Yəni, özüm də xoşuma gəlir həqiqətən. Nə qədər çox çətin oldu, mənim üçün lap yaxşı olur. Həm vaxtım gedirəm, həm ona görə başqa videolara da baxıram, düzdür. Bir dənə elə şey olur ki, misal üçün, indi siz deyirsiniz, Cavit, məsəl üçün, nəsə oldu məni yazda, düzdür. Mən məsəl üçün yazmıram da, yəni açıq deyim, yazmıram. Bu sənin fikrindən, amma mən bəli, bilirəm nə üçün və öyrən axtardığım bir dənə bir şey deyim, işin sırrıdır, nə qədər çox axtarırsan, bəli, yox, onu demirəm. Nəysə sən şey eləsən, amma özün axtaranda ikinci bir dənə bir şey çıxır ki, onu öyrənənə qədər, heç bəlkə onu tapmırsan axtarışda, amma əlavə şeylər çıxır qarşıba, düzdürmü? Özün axtarmağın pilosu budur. Amma məsələn siz o video dediniz, videonun üzünə şəkil qoymaq, düzdür. Mən onu bir dəfə rastıma çıxmışdım, oturub ona baxmışdım, oturub onu elə belə işləmişdim. Oturub onu elə belə işləmişdim. Prosto sadəcə bir siz nətərdir. Mən nətə deyim, narahatçılıq da yoxdur. Yəni özüm istəyirəm ki, özüm tapım ki, qoyam özüm onu da öyrənim. O tamamilə sənin. Başa salırsınız da məni. Düzdür, qalanını da özümü həll edəcəm. Çünki savaş üçün misalsın 4 aydan, 5 aydan, 6 aydan sonra siz yanımda olun. Özün sən, bəli, indidən axtarışı öyrənməlisən. İndidən axtarışı öyrənməyin yaxşıdır. Və bu oyun, məsələn, bir şey deyim sənə. O da uje, biz uje yavaş və HDML-i bitiririk. Uje biraz da sən şeyə qaç. Necə deyim? Dizaynı gözəlləşdirməyə də qaç. Məsəl üçün, bu oyunu yazmamışdan qabaq, mən olsam sənə, girərəm Google Play-ə, bir dənə oyun bir şey seçərəm. Görərəm oyunlarda arxa fon rəngi necə olur, logo necə qoyur. Yəni, bir növ ilhamlanmağa başla indidən. İndi, məsələn, rəng seçmək filan. Məsəl üçün, burada hansı strukturdan istifadə edirlər, aydındır. Hətta mən olsam, nə edərəm bunu? Bura qoyacağım şəkil Mona Lisa şəklidirsə, aşağıya da Mona Lisa haqqında bir dənə məlumat verərəm. Hələ mən olsam, belə də edərəm. Şəkilə mahnı da qoyaram. O iqraya mahnı da qoyaram. Əla, elə onu qoyum. Mahnı da qoy. Akif bir melodi, yəni oyun mahnısı, yəni. Heç bir şey eləməyən, nə yəni? Şey, hər levelə keçdiyim, hədə adı bir dənə mahnı. Əla, bu lap yaxşı oldu. Yəni, şeydir, mahnı qoymağımı mən də tövsiyə edirəm. Yəni, indi bir dənə yaradıcı ol. Nə qədər çox yaradıcı olsun, okeydir mənə. Belə, bu qədər. Sual varmı? Deyir. Mən əsas o birisiləri biləm, şeydir, yazacağı. Əsas mənə maraqlı olan budur. Bunu görüm, nə qədər yaradıcı olacaqsan. Keçən səfədə deyirdik ki, əsas oydu, mən bilmirim deyir. Amma kəsə oturdu işlədim, yallah. O, hələ mən hələ var, inandırmış. Mən hələ lazım olsa oturub CV-nin üstündə nə qədər işləyərəm. Təbii ki, CV-yə tələsmə. CSS-i qoşacaq sonra. İndi əziyyətin özvə qalacaq. Yəni, onu deyim. Çünki CSS-də görəcəksən ki, wow, mən nələri eləyə bilirmişəm. Görün, o adam yadında saxlar, işlədiyi şeyi təkrar işləmək istəmir heç vaxtı. Ya mən bir şey, yəni bu çalışacağım biraz boş vaxt edeyim, CV-yə yenə də şey edeyim. Yəni nə qədər eləsəm özümə pilus. Təbii ki, düzdür, sənin özünə xeyir pilus. Parmaqlarımı örgəşdirirəm. Bəli. Həqiqətən də inanırım sənə istəyirəm ki, sizdən qutarınız var, oturun biraz da CV-nin üstünə. Çünki niyə görə CV-yə başqa bir fərqli bir şey eləməyəsəm, ikinci səhifəni qurmaq istəyirəm. Ki aşağıda önce ikinci səhifəyə keçib elə. Yəni ikinci səhifəyə keç. Eləyəndə tak avtomatik öz
daha çok başka sayfaya keçmez. Öz için deyil, bir arka vərəqi göndər. Arka vərəqi göndərir ki, dalınca da aşağı düş və geriyə dönüldüyəndə geriyə dönsün. Və yaxud da orada şey yoxdur, məsəl üçün, hərbi xidmətdə olur. Hərbi xidmətdə olanda, əldə etdiyim nailiyyətdə olanda, tıkla vuranda ucaq aldığım medallar şəkilləri qadlar olsun və mənim də şəklim olsun böyle. Düzdür. Ama bir şey deyim. Aha, indi mən bir dən bir şey elədim. Fikirləşdim, gəb elə eləyək. Bunu var ya, bax, oyunu. Oyunu belə bir şey eləyək. Oyunu buradan vurandan sonra belə bir səhifiyə gədüşsün. Bak, rəngi dəyişirəm. Belə bir səhifiyə düşsün. Sənin bu levellərin bu freymin içərisində keçsin. Aydındır. Axırıncıda uca bu səhifə açılsın, amma burada mən istədiyim vaxtda oyunu saxlaya bilim. Aydındır. İstədiyim vaxtı oyunu saxlaya bilim burada. Məsəl üçün, bura yazılsın, bax, birinci, bura birinciyə yazılsın home. Yəni, bura vuran kimi oyunu saxlayıb gedirəm əvvələ. Aydın da. Bura vuranda isə, bax, bura vuranda birinci level, ikinci level, üçüncü level. Mən ikinci levelə baxmaq istəyirəmsə, gedib ikiyə vursam, ikinci levelə düşməliyəm. Adlı səhifədə açılacaq. Yox, bu freymin içərisində, bax, bu freymin içərisində. Oyun bu freymin, bax, burada vurandan sonra freymin içərisində düşməliyəm. Burada yazılmalı da exit. Ana səhifə ya da nəsə də belə bir şey yaz. Burada da levellər olsun. Birinci level, ikinci level, üçüncü level, dördüncü level. Okey. Buradan aha, bir dənə söz olsun, bağışlayın. Mən play-i vuran kimi iframe-də burada şey açılacaq oyun. Düzdürmü? Hə, bəli. Sözsüz. Sonra mən bu, məsələn, home-a vuran kimi oyun başlasın, yoxsa necə? Yox, home-a vuranda uca ana səhifə. Bura uca vuran kimi oyun başlayır zaten. Aha. Burada play'e vuran kimi oyun başlayır. Sadəcə buradan mən istəyirəm indi oyundan geri çıxım. Burada geriyə çıx düyməsi qoyaq da. Bildin necə? Tamam. Məsələn, birinci level, ikinci, üçüncü levellər də burada yazılsın. 5 dənə level yazılsın burada. Aydındır. Mən levellərə buradan klik eləyəndə levellər arasında keçid eləyə bilim. Və musiqini də niyə bunu elədim? Musiqini də buralarda bir yerə qoy ki, bunun içərisində. Bir yerə qoy ki, musiqi də hər dəfə açılanda sıfırdan başlayacaq axı. O lazım deyil də mənə. Musiqinin ardı geçsin burada. Yəni, da musiqinin dəyişməsi loopa qoyacaqsan da, düzdürmü? Oyun getdikcə musiqi dəyişə bilsin. Aydın da. Belə. Yəni, oyun gedəndə yəni, musiqi yarımçıq qalmasın da, hardan qalıb, oradan davam edilsin. Yəni, musiqi ana səhifədə olmalıdır. Çünki hər dəfə musiqinin yüklənməsi heç də yaxşı bir hal deyil. Okey? Tamam. Məsələn, burada da dediyim kimi, hər dəfə hər şəkilin altına da biraz maraqlı məlumat yazsan, lap əli olar. Belə. Sual var mı? Deyil. Tamam. Narahat olma, hətta şey olsa belə, yəni, çatdıra bilməsən belə bunu, çatdıra bilməsən, şey eləyə bilərik. Növbəti həftəyə də dərsi sala bilərik. Yəni, ondan narahat olma, tək şey olsun. Yəni, amma işdə əsas odur tapışırıq. Tamam, narahat olma. Yəni. Sual var mı? Xeyr. Çatmayan nəsə belə qaranlıq qalan filan? Xeyr, şükürlər. Yəni. İndi inşallah növbəti dərsə, yəqin ki, tapşırıqları okey, hər şey həll eləsən, növbəti dərsə keçəcəyik bizgi, axırıncı HTML dərsinə. Gələn həftəyə HTML-in imtihanını verib yekunlaşdırmaq istəyirəm. Tamam. Belə. İndi bir şey deyim, HTML imtihanını ingiliscə eləyə yoxsa Azərbaycanda? Valla, məsəlsin. Tamam. Yəni onda belə eləyə. Elə həmin vaxtı qərar. İki dildə də eləmək olur, yoxsa elə? Eyni suallardır. Sadəcə ingilis variantı da var, Azərbaycan variantı da var. İkisində də sınaya bilərik özümüz. Olar, problem deyil. İkisində də sınayaq da, çünki həm ingilis versiyasını da sınayım görüm nətərdir. Tamam. Olar, problem deyil. Belə. İndi inşallah növbəti həftədə çünki sənə görə nəzəriyyəni təkrarla. Çünki əsasən nəzəri suallar düşəcək. Tamam, belə. Sual varsa, denin. Sual yoxsa yekunlaşdıraq yavaş yavaş. Sual yox. Oldu. Hələlik uğurlar, gecən xeyirə qalsın. Videonu da göndərəcəm, render olan kimi. Tamam. Oldu, hələlik. Çox sağ ol. Sağ ol.